Sabahınız xeyir olsun dəyərli tamaşaçılar. Yeni həftənin ilk iş günündə xoş gördük sizləri. Biz əminik ki, bizi səbirsizliklə gözləyirdiniz ki, nə zaman artıq bu iki gün bitəcək. Biz Gövhərlə Elçini görəcəyik və biz də çox səbirsizliklə gözləyirdik ki, sizinlə görüşək. Bu gözəl, günəşli bir havada sizi xoş gördük dəyərli tamaşaçılar. Sabahınız xeyir olsun, sevgili tamaşaçılarımız. Xoş gördük hər birinizi. Gövhərin də elə qeyd elədiyi kimi, bax bu yeni iş həftəsində hər birinizə xoş və gözəl və uğurlu günlər arzu edirik və düşünürük ki, elə bu həftəniz də digər həftələrinizə daha gözəl və pozitiv keçəcək. Təbii ki, elə tezdən oyanılan Doğma Kanal Lider TV ilə birlikdə. Bəli, çünki səhərinizi bizimlə başlayır, sonra görə də gözəl keçməyə bilməz üçün. Dəyərli tamaşaçılarımız da bilir ki, bizimlə başladılarsa demək günləri gözəl keçəcək. Bombay İtalya Mətbəxi brendinin baş sponsorluğu və salonun sponsorluğu ilə efirimizə start verdik. Bəli, təbii ki, dostlarımız haqqında irəliləyən dəqiqələrdə daha ətraflı və geniş məlumat verəcəyik və onda qeyd edək ki, çox maraqlı şok kampaniyalar var ki, bax, bu haqda sizə daha ətraflı məlumat verəcəyik. Amma hal-hazırda həmişə olduğu kimi biz Azərbaycan filmlərindən gözəl fragmentlər təqdim edirik ki, düşünürük, bu filmdə hər biriniz izləmişsiniz, hər biriniz çox sevirsiniz. Çünki mənim özümü də şəxsən çox sevdiyim filmlərdən biridir, hansı ki, Vagif obrazı, yəni bir uşaq olaraq bu aktorun necə möhtəşəm bir rol oynadığını görürük, bax, bu filmdə. Eyni zamanda Oktay Ağayevin ifaları var ki, hansı ki, bax, bu filmdə doğrudan da hər birimizin könlünə, qəlbinə yol tapıb. Odur ki, gəlin elə birlikdə Azərbaycan filmimiz olan Şərikli Çörək filmini birgə izləyək, fragmentləri izləyək, sonra söhbətimizə davam edəcəyik. Nəğmə sustu dodaqlarda, dinə gəldi tüfənglər. Mənim atam uzaqlarda, cəhdələrdə bir əskər, cəhdələrdə bir əskər. Avala kim düşür? Şafiqə, kimsə bizim mərtəbədən aşağı yıxılır. Hə, mən elə bilirdim ki, bu uşaq çıxıq. Haradan çübəyi görmüsən deyənim orada, sən də aşırsən. Bu bilirsiniz kimdir? Zülikdir. Ola o sizi aldadıb, siz də ona inanırsınız. Hamını aldadı bax. Uşaqda fərasətə bax. Maladəs sənə. Sən bizdən uzaq düşdün artıq. Etsən yerlər apardı. Ya soyuq əllər apardı. Bilmirəm hansı kitabı deyirsən. Deyirəm də Stevensonu. Söz söymə. Dayan kitabı deyirəm. Ver soxsun gözünə. Şirləşirəm. Çift çirəşir. O boydanı çörçül bundan giyir. Bələ fikirəşir. Ala bir fon, o boy yerə. Gey, bax, sonra fikirləş da. Arzuladıq ilk bahar. İstəyimiz yaz oldu. İstəyimiz yaz oldu. Görmədik biz gül dəstəsi. Görmədik biz oyuncaq, ata səsi, ana səsi, eşitmədik doyuncaq. Salam əleyküm, keyf, əhval. Əşi, bu istidə də adamın keyfin soruşarlar. Tam sözümə şər atırsan. Bəs bu nə peyni idi gəlir? Nə peyin, nə toyuq, ay kişi. Yaxşı, bir də sənin o qoqonun səsi gəlsə, özüm bil. Gözlədik al səhəri, gözlədik al səhəri, gözlədik al səhəri.
Bəli, tamaşaçılar, Şərifi Çörək filmindən qısa da olsa bir fraqment izlədi. Əminəm ki, sizi o vaxtlara apara bildi, yəni o dönəmləri xatırlada bildi. Mən özümün də hər dəfə bu filmə baxdığım zaman yay havası hiss edirəm. Əminəm ki, heçin sən də hiss edirsən bunu. Bəli, təbii ki, bax, amma çox gözəl şəkildə, yəni filmi necə insanlara həmin dövrü, yəni müharibə illərinin dövrünü necə ağırlı, acılı, çətin günləri yəni bizlərə göstəriblər. Eyni zamanda insanların bir-birinə olan münasibətini, mehribanlığını, səmimiliyini də məsələ bax bu filmdə görürük. Doğrudan da çox gözəl bir filmdir. Və onu qeyd edeyim ki, uşaq filmləri arasında ən sevdiyim filmlərdən biridir. Çünki Şamil Mahmudbəyov ümumiyyətlə bütün uşaq filmlərini, yəni uşaq filmlərini Azərbaycan əksəriyyətini məhz o çəkib. Çünki uşaqlarla film çəkməyi, uşaqlarla iş görməyi bacarmaq lazımdır və Şamil Mahmudbəyov tamamilə belə gözəl sənətkarlardan biri olub ki, hansı ki çox gözəl filmləri var. Şərifli Çörək deyilə həmin filmlərdən biridir. Düz qeyd elədiyin üçün ümumiyyətlə uşaqlarla işləməyi həm də buna həvəsli olmağı bacarmaq lazımdır. Eləcə də bizim gözəl tanımış rejissorlarımız kimi. Həmçinin elə uşaqlardan söhbət düşdü. Mən elə düşünürəm ki, hal-hazırda gələcək süjetimiz uşaqlarımız üçün çox maraqlı olacaq. Çünki bu pandalar haqqında olacaq. Nə gözəl. Bəli, bu könülün bizə hazırladığı gözəl bir süjet olacaq. Onu qeyd edeyim ki, pandalar, ümumiyyətlə bu məlumatı nəzərinizə çatdırmaq istəyirəm ki, Yaponiyada xüsusi olaraq pandalar üçün, yəni pandalar üçün qayğı göstərən, onlara dayəlik edən bir iş var, yəni bir peşə var ki, hansı ki, sənə pul ödəyirlər və sən gedirsən pandaya baxıcılıq edirsən. Doğrudur, tamamilə düzdür. Görək, könül bizim üçün hansı maraqlı məlumatları toplayıb. Dünyanın ən çirin, ən sevimli heyvanı panda haqqında maraqlı məlumatlar verəcək. Aykimlər fəsiləsinə aid olan məməli heyvanın vətəni mərkəzi Çin hesab olunur. Quyruğunun uzunluğu 12 sm olan pandanın elə digər ayılardan da fərqi budur. Ağaclara yaxşı dırmaşmağı bacaran pandaların bədəninin yarısı ağ rəngli xəzli örtülüdür. Panda 1.5 metr, kütləsi isə 30-160 kiloqram olur. Panda yırtıcılar dəstəsinə aid olsa da, qida rasionunun çoxsunu bitki təşkil edir. Daha çox pambuq yeyən pandalar, cücələr və yumurtalar ilə də qidalanırlar. Yetkin bir panda gündə 15 kilo pambuq yeyir. Bu da ildə 6 ton pambuq edir. Bu sevimli heyvanların digər bir maraqlı xüsusiyyəti də 6 barmağa sahib olmasıdır. Onlar 6 barmaqla qidalarını daha möhkəm tuta bilirlər. Pandalar hər zaman soyuq və yaş mühitdə yaşayırlar. Onların kiçik və sevimli oyuncağa bənzəyən balaları doğularkən kör və dişsiz olur. Sentyabr ayında doğulan panda balalarının boyları 10 cm, ağırlıqları isə 142 qram olur. Çox tez inkişaf edən böyüyən pandalar doğulduqları zaman analarından 800 dəfə kiçik olurlar. Pandalar çox utancaq heyvanlardır. İnsanların olduğu bölgələrə girmək istəmirlər. Buna görə də yalnız yaşamağa üstünlüyü verirlər. Eyni zamanda panda çox sakit bir heyvandır. Yatarkən özünə insanların yaxınlaşdığını fərq etsə belə rahatlığını pozmadan yatmağa davam edir. Yəni bir gün bir panda ilə qarşılaşsanız, onu heç çəkinmədən rahatlıqla sığalaya bilərsiniz. Bu pandalar balaca uşaqlar kimi sürüşür, insanın etdiyi hərəkətləri təkrarlayırlar. Könül Fəxrəddin qızı, Lider TV tezdən oyan. Bəli, tamaşaçılar, könlünün də qeyd etdiyi kimi doğrudan da çox şirin heyvanlardır, hansı ki onların xüsusi olaraq qayğı ehtiyacı var, mən belə düşünürəm. Amma ən əsası odur ki, bax, könül onu vurguladı, doğrudan çox utancaq heyvanlardır.
Tamamilə razıyam səninlə. Çünki ümumiyyətlə mən çox sevirəm pandaları. Pandalara baxmağı, yəni onlara saatlarla durub baxa bilərəm. Yəni mənim üçün onu geyindiyim ki, əziz tamaşaçılar bax, Gövhənin hal-hazırda geyindiyi geyim də məhz pandalar kimi, yəni ağlı qaralıdır. Sən özün də elə panda kimi ağ geyinmisən. Mənim istimadım. Yəni. Təşəkkürümüzü bildiririk. Çox sağ olun Gövhər xanım. Və sırada isə elə balacaların sevdiyi məqam gəldi artıq. Biz hal-hazırda cizgi filmini izləyəcəyik. Görəsən Mr. Bunun yeni sərgüzəşləri nələrdən ibarətdir? Odur ki, baxaq, sonra söhbətimizə davam edəlim. Ugh.
Tamaşaçılar, çizgi filmi izlədiyi, eyni zamanda reklamlarımızı da izlədiyi və hal-hazırda efirimiz davam edir. Və bu məqamda mən istəyirəm ki, bizim dostlarımız var ki, onlara təşəkkürümüzü bildirək. Verilişimizin baş sponsoru Bonpani-dir. Bonpani bir İtalyan mətbəx brendidir və onu qeyd edim ki, Bonpani-də bütün məişət texnikalarına 5 ilə dək zəmanət var ki, bax, bu gözəl təklifdən yararlanmağa dəyər. Çox keyfiyyətli və ən əsası istədiyiniz rəngdə təbii ki, bilirik ki, xanımlar mətbəxdə rəngarəng məişət texnikasını təbii ki, çox sevirlər. Əlbəttə ki, və elə buna görə də istədiyiniz rəngdə, əlbəttə ki, istədiyiniz ölçüdə, istədiyiniz zövqə uyğun məişət texnikasının tək ünvanı məsələ Bonpani-dir. Odur ki, durmadan yaxınlaşa bilərsiniz və onu da gəlir ki, Bonpani-də su filtrləri var ki, bu su filtrləri sizin ailənizin, yaxınlarınızın, övladlarınızın sağlamlığını qorumaq üçündür. Təbii ki, biz əlbəttə ki, gün ərzində 2 və yaxud da 3 litr maya qəbul etməli, saf təbii su qəbul etməli. Əlbəttə ki, saf suyu da bizə məhz Bonpani-dən olan su filtrləri verir. Odur ki, bax elə bu su filtrlərini də alıb istifadə edə bilərsiniz. Təşəkkürümüzü bildiririk Bonpani-yə. Və bizim ikinci təşəkkür edəcəyimiz dostumuz isə Saloğlu Mebeldir. Saloğlu Mebel çox gözəl bir kampaniya təqdim edir. Mən istəyirəm həmin kampaniya haqqında sizə ətraflı məlumat verim. Saloğlu Mebeldə çox gözəl bir kampaniya var. Bu, hansı ki, Novruz bayramı ərəfəsində təşkil olunub. Yataq, qonaq, yumşaq mebel dəsti, jurnal masası və əlavə hədiyələrlə birlikdə 28 ədəd olmaqla qiymət cəmi 1990 manat bəli. Düz eşitdiniz, 1990 manat və bu qiymətə başqa heç bir mağazada siz mebel tapa bilməzsiniz, çünki bu keyfiyyətdə başqa heç yerdə belə gözəl mebellər yoxdur. Və mən qeyd eləmək istəyirəm ki, Babək prospektindəki mağazasında eviniz üçün gözəl aksesuarlar var, mebelinizə uyğun. İstədiyiniz üslubda, istədiyiniz rəngdə, istədiyiniz ölçüdə aksesuarlar tapa bilərsiniz. Biz əminik ki, siz Saloğlu mebelin keyfiyyətindən razı qalacaqsınız, çünki biz razıyıq və biz razı olduğumuz üçün də bunu reklam eləmirik təbii ki. Ona görə deyirik ki, doğrudan da əsl keyfiyyətin adı Saloğludur. Təşəkkür edirik Saloğlu mebelə. Bəli, doğrudan çox gözəl vurğuladın Gövhər. Onu gedirim ki, bax, qarşıdan artıq yaz gəlir. Sabah ilk çərşənbəmizdir və bu o deməkdir ki, artıq insanlar bütün təbiətdə, yəni bu yazın gəlişini hiss edəcək. Əlbəttə ki, evdə də bu yazın gəlişini hiss etmək üçün təbii ki, mebelləri dəyişməyə dəyər və bunun da elə çox gözəl bir kampaniya təşkil olunub ki, hansı ki, bunu Saloğlu sizlərə təqdim edir. Bu kampaniya vasitəsilə evinizə bir yeni abu hava gətirə bilərsiniz. Odur ki, durmadan elə Saloğluya müraciət edə bilərsiniz. Bəli, tamamilə doğrudur. Və mən istəyirəm keçid alım. Çox gözəl bir, maraqlı, dadlı bir sujetimiz var. Ümumiyyətlə, bu sujet səhər yeməyi yeməyən və ya səhər yeməyi üçün, məsələ bu səhər yeməyi üçün yuxudan duran insanlar var ki, mən oyanım, səhər yeməyi yeyim və bu barədə isə bizim müxbirimiz Maya sujet hazırlayıb. Görək, Maya səhər yeməyi haqqında hansı sujeti bizə təqdim edəcək. Səhər yataqdan qalxan hər kəs yemək hazırlamaq həvəsində olmur. Bunu nəzərə alaraq sizə asan başa gələn səhər yeməklərini təqdim etmək qərarına gəldik. Öncə kartofu rəndələyirik, sonra suyunu yaxşıca sıxıb başqa qaba yığırıq. Üzərinə duz və rəndələnmiş holland pendiri əlavə edirik. Göy də əlavə edə bilərsiniz. Az miqdarda da pul biber. Sonra bir yumurta əlavə edib yaxşı-yaxşı qarışdırırıq.
Tavanı yağ töküb qızdırdıqdan sonra hazırladığımızı tavaya bərabər miqdarda yayırıq. Üzərinə hissələrə bölünmüş kərə yağı düzürük. Bir üzü qızardıqdan sonra digər üzünə çevirib hər iki tərəfini yaxşıca qızardırıq. Və budur, qısa zamanda ərsəyə gələn dadlı səhər yeməyiniz hazırdır. Nuş olsun! Hazırlanan daha bir səhər yeməyimiz üçün əvvəlcə yumurta ilə duzu yaxşı qarışdırırıq. Sonra nazik çörək dilimlərinin kənarlarını səliqəli şəkildə kəsib, bərabər ölçüyə salırıq. Üzərinə 2 dilim holland pendiri düzüb, digər çörək parçasını üzərinə qoyuruq. Sonra üç bucaq formada kəsirik. Alınan çörək fiqurlarının hər iki tərəfini yumurtada yaxşıca boyayırıq. Tavaya yağ töküb yumurtalı çörəkləri tavaya düzürük və qıpqırmızı qızardırıq. Dekor üçün boşqaba zövqə görə pomidor və ya xiyar da düzmək olar. Səhər menyunuza daha bir yeməyi əlavə etmiş oldunuz. Asan və dadlı. Nuş olsun! Bəh-bəh, çox tatlı idi. Mən artıq acımağa başladım. Aha, və düşünürəm ki, Gövhər, bax, bu kimi yeməkləri səhər-səhər etməlidir, öyrənməlidir, artıq zamanıdır. Elçin, tamamilə düz dedi, bax, bu dəfə mən səninlə razılaşıram. Çünki doğrudan da çox asan, mənə elə gəlir ki, bunu hər kəs bacarar, bəylərimiz də, xanımlarımız da. Mütləq səhər yuxudan duran kimi isti yemək və asan yemək hazırlamaq istəyirsinizsə, elə Mayanın bizə təqdim etdiyi bu sujeti diqqətlə izlədiniz, ümid varıq ki, elə hazırlayın məncə. Bəli, təbii ki, doğrudan da çox dadlı bir sujetliydi, təşəkkürümüzü bildirir və sırada isə tamaşaçılarımızın səbirsizliyi ilə gözlədiyi andı. Çünki biz hal-hazırda ulduz sualını, bürcləri təqdim edəcəyik ki, görəsən, bugün bürclər, ulduzlar bizim üçün nələri vəd edir? Olur ki, baxaq, sonra söhbətimizə davam edərik. Qoç bürcü, hadisələrlə zəngin, bir qədər gərgin gündür. Problemlərə soyuqqanlı yanaşın. Belə də yaxşı əhvalınızı və hisslərinizin tarazlığını qoruya bilərsiniz. İşdə qarışıqlıq və müəmmalı məqamlardan uzaq durun. Tərəfdaş və həmkarlarla münasibətlərdə hiyləgərliyə əl atmayın. Rəhbərlikdən uzaq dursanız, gərgin situasiyalarla üzləşməyəcəksiniz. Buğa bürcü, yaşlı qohumlar heç xoş olmayan sürpriz bəxş etsələr də situasiyaya kəskin reaksiya verməyin. Münaqişə və mübahisələr mövcud çətinlikləri daha da ağırlaşdıracaqlar. Romantik münasibətlər baxımından qüsursuz gündür. Sevdiyiniz insanla qarşılıqlı anlaşma və hisslər dərkini yaşayacaqsınız. Əkizlər bürcü, xüsusi sarsıntılar, çətin sınaqlar və qayğıların olmayacağı gündür. Kiçik problemlər istisna deyil, amma onlar sizi yolunuzdan döndərməməlidir. Maneələrin əsl səbəbini araşdırın. Yaşanan proseslərin kökünü anlamağa çalışın. Xərçəng bürcü, çətin gündür. Düşünülməmiş qərarlar verməyin. Əməllərinizin nəticələrini əvvəlcədən təxminləməyə çalışın. Belə şəraitdə problemlərin sürəkli yaranmasına təəccüblənməyin. Şir bürcü, şəxsi münasibətlərdə laqeyd davransanız problemlər istisna deyil. Ən yaxın insanlarla münasibətlərdə sərinlik yaratmayın. Soyuq, tənqid, sərt sözlər, aqressivlik münasibətləri korlaya bilər. Axşam saatlarında istirahət edin. Qız bürcü, yeniliklər və dəyişikliklər zamanıdır. Dünya görüşünüzü artırın, yaşlı həmkarların və iş yoldaşlarınızın təcrübəsindən yararlanın. Sizi yeni işlər və öhdəliklər gözləyir. Tərəzi bürcü, maliyyə məsələlərində həddən ziyadə ehtiyatlı olun. Xərcləri azaldın, bahalı səfər və ya əyləncədən imtina edin. Bahalı istirahəti unudun, yoxsa böyük məbləğdə pul itirə bilərsiniz. Əqrəb bürcü, ailəlisinizsə xərclər daha da artacaq. Yeni romantik macera həyatınızdakı yeniliklər barədə ciddi düşünməyə vadar edir. Lakin əvvəllər boynunuza aldığınız öhdəliklər maraqlı ideyaları reallaşdırmağa mani ola bilər. Niyyət və gözləntilərinizin hamısının reallaşmayacağı ilə barışın.
Ox atan bürcüm. Çox mürəkkəb, qarışıq və narahat gündür. Peşəkar fəaliyyət müstəvisində situasiya əlverişlidir. Kariyera pilləkəni ilə yüksələrək rəqibləriniz üzərində şəksiz qələbəyə nail ola bilərsiniz. Oğlaq bürcüm. Həmkarlar və rəhbərliklə fikir ayrılıqları istisna deyil. Mövqeyinizi, baxışlarınızı müdafiə edin. Yaxın ətrafınızdakı insanları da öz tərəfinizə çəkin. Günün ikinci yarısında romantik münasibətlər sürətlə inkişaf edir. Dolça bürcü. Qarışıq, narahat, xoşagəlməz, sürprizlərsiz keçməyəcək bir gündür. Əmlakınızı sərt nəzarətdə saxlayın. Nəqliyyat vasitələri və önəmli saydığınız əşyalara diqqətlə yanaşın. Bahalı təmir tələb edəcək nasazlıq istisna deyil. Gəlir olacaq, amma məbləğ istədiyiniz qədər deyil. Balıqlar bürcü. Yaşlı qohumlarınızla münasibətlərdə sərinləşməyə yol verməyin. Köhnə problemlər həllini tələb edir. Səhvlər gündəmə gəlir. Səbirli olun. Belə situasiyada yalnız gözləmək qalır. Situasiyanın yaxşılığa doğru dəyişəcəyi vaxta az qalıb. Əsl uğur onda olacaq. Bəli, tamaşaçılar, bürcləri izlədik, amma ulduzların bürclərin nə deməsindən asılı olmayaraq siz təbii ki, mən həmişə qeyd etmişəm, istəyirəm elə bu dəfə də qeyd edim. Elə. Siz günə əlbəttə ki, tezdən oyanmaya başlamalısınız ki, əhvalınız daha pozitiv, daha şən olsun və gününüz elə bu əhval ruhiyyədə davam etsin. Bəli, Elçin, səninlə yenə razıyam, həmişəki kimi razıyam, çünki sən həmişə hərdən birdən elə olur ki, düz sözlər demirsən, amma yenə də razıyam səninlə. Demək ki, biz nə edirsiniz, əziz tamaşaçılar, gününüzü bizimlə başlayırsınız ki, elə bürcləri də bizdə görəcəksiniz, maraqlı sujetləri də bizdə izləyəcəksiniz. Təbii ki, bax elə növbəti. Növbəti sujetdə əlbəttə ki, rekordlar kitabı ilə bağlı. Çox maraqlı rekordlar baş verib, hansı ki bunu bizə könül təqdim edəcək. Bəli, elə gəlin könülün təqdimatında görək dünyada hansı rekordlara imza atılıb. Bugün sizinlə birlikdə digər insanlardan fərqli, eyni zamanda qəribə xüsusiyyətləri ilə seçilən məşhur Guinness rekordlar kitabına adını yazdırmış şəxslərlə tanış edəcəyik. Növbədə saçlarının uzunluğu ilə hər kəsin diqqətini cəlb etmiş Indi Xie Guoping adlı bu şəxsdir. Saçının uzunluğu təxminən 6 metrə çatan bu şəxs hələ də dünyanın ən uzun saçlı qadını rekordunu qoruyub saxlaya bilir. Dünyanın ən uzun ayaqlı xanımı Svetlana Pankratovadır. Ayaqlarının uzunluğu 1 metr 30 santimetr olan bu xanımın ayaqqabı ölçüsü isə 46-dır. Mehmet Özyürək dünyanın ən uzun burunlu adamı kimi tanınır. Burnunun uzunluğu 9 cm-dir. Hindistanlı Devendra Harani'nin əl və ayaqlarında birlikdə 25 barmağı var. O rekordlar kitabına çox barmaqlı insan kimi daxil olmuşdur. Xoş gün diləyi ilə Könül Fəxrəddin qızı Lider TV tezdən oyan. Gövhər, bax, dünyada çox qeyri-adi rekordlar baş verir. Bəli. Hansı ki, bunda, bax, birini, elə onlardan biri mən qeyd etmək istəyirəm ki, gözünü ən çox çölə çıxardan insan vardır ki, hansı ki, bax, o da rekordlara düşür. Bir qadındır, səhvəmsə, yəni qara dərli bir qadındır. Gözünü, yəni, kifayət qədər çölə çıxardı. Yəni, necə deyərlər, o bəbəyin, bəbəyin tınamısı çöldədir. Eyni zamanda, bax, onu qeydim ki, bayaq qeydiləri, dünyanın ən uzun burunlu insanı Türkiyədədir və ən hündür insanı ilə Türkiyədədir və hal-hazırda dili oldadır. Yəni. Düzdür. Bununla bağlı, ümumiyyətlə, çoxdur rekordlara imza atan insanlar. Könül sadəcə bunların bir neçəsini səsləndirdi, bir neçəsini təqdim elədi bizə. Hal-hazırda isə bizim dadlı məqamımız gəldi, yetişdi. Biz artıq Təranədən gözəl bir mətbəx sujeti izləməyin zamanıdır. Gəlin elə həmin sujeti birlikdə izləyək.
Dəyərli tamaşaçılar, bu dallar rubrikamızda izlədik və istəyirəm bu məqamda, çünki biz bilirik ki, yemək yeyəndə əlbəttə ki, kifayət qədər insan kalori alır. Ona görə də əlbəttə ki, məşq eləmək, idman eləməyə lazımdır. Biz isə Aleksandr Rybakov və Çinarənin təqdimatında Ar klubu izlədik və səhər idmanını birlikdə edəcəyik. Baxaq. Günaydın, efirdə Ayr Klub proqramıdır. Mən məhsçiniz Aleksandr Rybakov və köməkçim Çinarə. Sağlam həyat tərzi haqqında söhbətimizi davam elətdiririk. Salam. Salam. Necəsən? Yaxşıyam. Məşqələrə hazırsan? Əlbəttə. Bugün bizim heç vaxt eləmədiyimiz yeni və maraqlı bir çalışmamız olacaq. Hə? Bunun üçün biz yaxşıca... İsinməliyik. İsinməliyik. Mütləq. Boynumuzdan başlayırıq. Qollar beldə, bax belə. Bir çiyindən o biri çiyinə doğru hərəkət etdiririk. Başlayanda ola bilər ki, şaqqıl səsləri işləsiz. Qorxmaq lazım deyil qətiyyən. Belə, bax belə, əla. Çox gözəl. Sonra isə biləklər. Bax belə, sakitcə fırladırıq. Hazırlaşmaq lazımdır. Bax, görürsən? Bugün işimiz biraz çətin olacaq. İndi dirsək oynaqları. Bax belə. Sakitcə İçəriyə doğru fırladırıq Sonra isə əks tərəfə Yaxşı Dirsəkləri elədik İndi çiyinlər 10-15 dəfə bir tərəfə Sonra digər tərəfə Sonra sənin ən çox sevdiyin Bax görürsən Şaqqıldayır. Hə, şaqqıldayır. Bir-iki dəfə. Vəssalam. Amma orqanizmi hazırlamaq lazımdır. Birdən-birə yükləmək olmaz. Eyni şeylər dizlər üçün. Hə, dizlər, bax belə. Sonra o biri tərəfə, hə? Hə. Əla, hazırsan? Hə, hazıram. İndi birinci çalışmamızı eləyəcəyik və bizə hər evdə rast gəldiyimiz dəsmal lazım olacaq. Hə, var. Hə, budur. Bax, belə dəsmallar. Hə. Bax, bu çalışmamızda bunlardan istifadə eləyəcəyik. Bax, belə. Qoyuruq. Ayaqlar bir yerdə. Bax, belə aralayırıq, birləşdiririk. Kürəyi düz saxlayırıq. Qolları da düz? Hə, ayaqlar, sağrılar və kürəklər işləyir. Çıxış vəziyyətini alırıq. Ayaqların tonusunu artırmaq üçün düz saxlayırıq. Əsas məsələ, yamanlar işləyir. Hə, düşündüyün qədər də çətin deyil. Ayaqları çox aralayırıq? Hə, bacardığın qədər çox, həm içəri, həm də çöl işləyir. Əla, çox maraqlı tapışırıqdır. Belə yaxşıdır? Hə, əladır, gözəldir. Əla alınır. 2-3 dəfə də elə. Çox gözəl. 2-3 dəfə də. Çox gözəl. Əladır. Əgər bu cür eləmək çətindirsə, çünki burada qollar və çiyin oynaqları dişləyir, onda eyni şeyi dirsəklərin üzərində eləyəcəyik. Bax belə. Biz plankanı da bu cür eləmişdik. Yadındadır? Bəli. Yadındadır sənin? Bəli. Hə, eyni şeydir. Dirsəklərin üzərində düzdür, yadıma düşdü. Hə, bir qədər asandır. Hə. Bunu eləmək asandır, hə. Hə, asandır. İndi çıxış vəziyyətini al görüm. Çətindir, sən hasad variantı. Görək. Ustal. Əla, bu çalışmada yuxarı çiyinlər, sağrılar, bel, qarın əzərləri dişləyir. Çox gözəl. Super. Hə. Belə çox asandır. Çox əla. Bildiyin kimi, bu çalışmada yuxarı çiyinlər, sağrılar, bel və qarın əzərləri də işləyir. 3 dəfə başlamaqla hər birində 15 dəfə eləyəcəyik. Sonra 25-30 dəfəyə qaldıracaq. Aydın. Bu, bildiyin kimi, birinci tapşırıq idi.
İndi ikinci tapşırıq eləyəcəyik. Təkcə ayaqlarımız və yanlarımız yox, yuxarı ətraflarımız da gözəl olmalıdır. Bəli. İndi eyni şeyi yuxarı ətraflar üçün eləyəcəyik. Çıxış vəziyyətini alırıq. Qolları aralayırıq. Aha. Döşəmiyə qədər enirik və qayıdırıq. Aha. Aralayırıq. Mən bunu çətin eləyim. Əgər, qulaq as, əgər çətindirsə, mən bunu əvvəldən hiss eləmişdim. Enib qalxmaq. Bax, əgər çətindirsə, eyni şey diz üstə. Bax, belə dayanırsan, qolları aralayırsan. Bax belə. Yaxşı, indi mən asan variantını eləyəcəm. Bəlkə birincini də yoxlayasan. Əgər çətin olsa... Belə? Hə. Belə? Belə? Oo, amma deyirsən ki... Sağ qolumu aparım da, hə? Sağı da, solu da. Hə. Aha. Enirsən, görürsən, amma deyirdin ki, bacarmıram. Biraz. Yaxşı, gəl, asan variantı eləyək. Hə, bax belə. Hə. Belə yaxşıdır dayanmaq. Aralayırsan? Belə, yox, belə. İkisini də. Aha, enirsən, belə. Qalxırsan. Əla. Endin, birləşdirdin. Əla. Düz eləyirəm, hə? Əlbəttə, əlbəttə. Kürək və çiyinləri düz saxla. Düz. Hə. Qollar işləyir, üç başlı əzələlər işləyir. Sinə də, hə? Əlbəttə, sinə də işləyir. Çox gözəl. Əla. Yenə çətin variantını eləyəcəm. Çətin variantı elə, hə? Hə. Yox, bacarmıram. Bacarmıram. Əla, əla. Onda asan variantdan başlayacaq. Üç dəfə başlamaqla hərəsində 8-10 dəfə eləyəcəyik. Əzəllər möhkəmləndikdən sonra isə o bir variantı keçəcəyik və 15 dəfəyə qədər qaldıracaq. Hə, yaxşı. Bu ikinci tapşırıq idi. İndi üçüncü çalışmamızı eləyəcəyik. Qarın əzəlləri üçün. Qarın əzəlləri. Bəs nə bilmişdin? Ən aktual məsələ. Əlbəttə, ən çox ayaqları, yanları sevirlər, amma qarın əzəlləri də lazımdır. Hə, deməli belə, əvvəlcə çətini göstərim, yasanı. Çətini. Deməli, oturduq. Otururuq. Əlimizdəki dəsmalı bir qədər dartırıq. Hə. Tarazlığı da saxlayırıq. Aydındır. Əgər çətin olsa, ayaqları döşəmiyə qoyuruq və ayaqları havada saxlamırıq. Yaxşı. Bir yoxla görək. Dayan. Dartman lazımdır, dartman. Biraz, hə? Hələlik əvvəlcə asan variant elə. Ayaqlar yerdə, sən isə azca arxaya əyil. Burada həm qarın, həm də çarpaz əzəllər işləyir. Fikir verirsən, ikisi də eyni anda. Əla. Yaxşıdır, hə? Ayaqları qaldır. Hə. Belə saxlayırıq. Çox yox, biraz, biraz. Azca? Əla, əla, əla. Gözəl. Hə, çətindir. Asandan başlayırıq. 15 dəfə eləyirik. 25 dəfəyə qaldırdıqdan sonra ayaqları yuxarıda saxlaya bilərik. Bu artıq normaya çevrilir. 2 dəfə başlamaqla yoxsa 1? Hə, 2 dəfə. İndi çətin eləyəcəm. Çətin elə. Çox çətindir. Çox çətindir. Əlbəttə, məşqlərdə çətinlik olmalıdır. Hə. Bu, üçüncü çalışma idi. Belə. İndi isə yaxşı məşqələdən sonra dincəlmə hərəkətləri edəcəyik. Hə, mütləq. Qolları bax belə dartırıq, dartırıq. Biraz da, yaxşı, indi çanağın ön hissəsini dartırıq. Görürsən? Bir şey soruşmaq istəyirəm, Aleksandr.
Dizləri ağrıyan insanlar ağrıkəsici dərmanlar qəbul eləyib bu cür məşğələlər eləmirsə, biz diz və ayaqlar üçün məşğələlər göstərmişik. Sizcə bu normaldır? Bu hərəkətləri eləsinlər, yoxsa yox? Bir şey anlamaq lazımdır ki, bütün oynaqlar, əzələlər, bağlar və bağ mayələri, yalnız bağ əzələləri fəal işləyərkən oynaqlar yağlanır. Yəni, oynaq mayesi ilə təchiz olunur. Bu isə hiolin qığırdaqlarını dağılmaqdan qoruyur. Oynaq əzələləri zəif işlədikdə qığırdaq yeyilməyə başlayır. Buna görə də ağrılar əmələ gəlir. Ağrı kəsici qəbul etdikdən sonra ağrı hiss eləmirsən. Amma yağlanma getmir və qığırdaq yeyilir. Həmçinin o bərpa olunmur. Heç bir dərman preparatı onu bərpa eləyə bilmir. Belə alınır ki, insanlar məşğul olmurlar və yalnız ağrı kəsici dərmanlar qəbul edirlər. İnsanın çəkisini təsəvvürünə gətir. İstənilən çəki olsun. O insan pillələri qalxır. Yağlanma getmir. Ağrı yoxdur, amma sümüklər yeyilir. Ona görə də belə olmaz. Mütləq məşq eləmək lazımdır ki, orqanizmə lazım olan maddələri alsın. Oynaqlar, bağlar işləsin və insan dərman qəbul etmədən də özünü yaxşı hiss eləsin. Çox sağ olun. Arzu edirik ki, siz həmişə sağlam olasınız. Sizlə Çinar və Aleksandr Rıbakov idi. Gününüz xoş keçsin. Bir daha sabahınız xeyirli olsun əziz və istəyirli tamaşaçılarımız. Xoş gördük hər birinizi bir daha verişimizin ikinci saatində. Bax, elə bu saatdə də sizlər üçün xoş və gözəl anlar bəxş etməyə çalışacaq ki, təbii ki, siz də elə tezdən oyanı Doğma kanalı Lider TV-ni izləyin. Bəli, mütləq və elə mən də öz adımdan istəyirəm salamlayım. İkinci saatdə yeni yuxudan oyananları mən salamlayıram. Və əminəm ki, ikinci saatdə də heç bir yerə kanal dəyişməyəcəksiniz. Çünki bu saatdə da çox maraqlı olacaq efirimiz. Bəli, təbii ki, irəliləyən dəqiqələrdə çox maraqlı bir qonağımız olacaq. Mən istəmirəm indidən, yəni sürpriz olaraq qalsın. Tamaşaçılarımız elə bizi izləməyə davam etsin. Çünki çox maraqlı qonaqlarımız olacaq və onlarla çox gözəl söhbətlər edəcəyik. Odur ki, bizi izləməyə davam edin. Və Bompani mətbəx brendinin baş sponsorluğu və Saloğlunun sponsorluğu ilə tezdən oyanı izləyirsiniz və mən ilk olaraq Bompani haqqında məlumat vermək istəyirəm. Verilişimizin baş sponsoru Bompani-dir. Bompani bir İtalyan mətbəxi brendidir. Çox keyfiyyətli və ən əsası cibinizə uyğun və rəngarəng məişət texnikasının tək ünvanı məsələ Bompani-dir. Biz bilirik ki, xanımlar mətbəxdə təbii ki, rəngarəng məişət texnikasını çox sevirlər. Əlbəttə ki, bax, mətbəxinizə xüsusi bir gözəllik və özəllik, ən əsası rəngarənglik bəxş etmək istəyirsinizsə elə Bompani məişət texnikalarını alıb istifadə edə bilərsiniz. Bu təsəvvür edin ki, qırmızı rəngdə və yaxud da narıncı rəngdə soyuducu və yaxud da qaz filizəsi, yəni istənilən zövqə uyğun, istənilən rəngdə məişət texnikasını təbii ki, Bompani-dən əldə etmək olar və onu da yəni ki, Bompani bütün məişət texnikalarına 5 ilədək zəmanət var ki, bax bu gözəl təklifdən yararlanmağa dəyər. Və bir şey də qeyd etmək istəyirəm ki, Bompani-də su filtrləri var ki, bu su filtrləri sizin ailənizin, yaxınlarınızın, övladlarınızın sağlamlığını qorumaq üçündür. Odur ki, elə bu su filtrlərindən də alıb istifadə edə bilərsiniz. Təşəkkürümüzü bildiririk Bompani-yə. Mən isə istəyirəm bizim gözəl dostumuz Saloğlu mebel haqqında sizə ətraflı məlumat verim. Novruz bayramı gəlir dəyərli tamaşaçılar və Novruz bayramında nə etmək lazımdır? Onu qeyd edelim ki, əvvəlcə ilk növbədə getmək lazımdır Saloğlu mebelə və bütün evinizin mebellərini, ab havasını dəyişmək lazımdır. Bunun üçün isə gözəl bir kampaniya təklif edir Saloğlu mebel. İstəyirəm həmin kampaniyanı sizin nəzərinizə çatdırım. Yataq, qonaq, yumşaq mebel dəsti, jurnal masası və əlavə hədiyələrlə birlikdə 28 ədəd olmaqla qiymət cəmi 1990 manatdır. Bəli, düz eşitdiniz, 1990 manatdır. Saloğlu mebeldən başqa heç bir mağaza bu gözəl təklifi sizə təqdim edə
bilməz. Çünki sağlıqlı mebeldə doğrudan keyfiyyətli mallar var. Həmçinin də sağlıqlı mebeldən mebel alırsınız, sonra isə gedirsiniz Babək prospektindəki mağazasına, oradan həmin mebellərə uyğun eviniz üçün gözəl aksesuarlar əldə edirsiniz. Bu aksesuarlar istədiyiniz üslubda, istədiyiniz zövqdə, istədiyiniz rəngdə var və biz əminik ki, siz istədiyiniz formada olan aksesuarı da mebeldə tapıb alıb çıxacaqsınız. Təşəkkür edirik sağlıqlı mebelə. Bəli, dostlarımıza təşəkkürümüzü bildirdik və digər bir təşəkkürümüz var ki, mən xüsusi olaraq təşəkkür etmək istəyirəm. Geyimimə görə Maselli mağazasına minnətdarlığımı bildirirəm. Binə Ticarət Mərkəzi 6-cı sıra 10-cu mağazadır. Çox zövqlü kişi geyimlərinin ünvanıdır. Onu qeyd edim ki, toptan və pərakəndəyinə satışla məşğuldurlar və qeyd etmək istəyirəm ki, klassik avant-gard, yəni casual üslubunda istənilən zövq uyğun, yəni geyimlərini məsələ Maselli mağazasından əldə etmək mümkündür. Təşəkkürümü bildirəm şəxsən Şadmandəyə. Bəli, mənim də xüsusi təşəkkürüm var. Bu geyimimə görə Afkobutik olacaq. Afkobutik özlərin təşəkkürümü bildirirəm. Afkobutikin ünvanını xatırlatmaq istəyirəm dəyərli izləyicilər. Əziz xanımlar, siz də əgər zövqlü olmaq istəyirsinizsə, mütləq Afkobutikdən geyinin. Afkobutikin ünvanını deyim, Bayıl qəsəbəsi Qurbanabasov 29 küçəsində yerləşir. Əziz xanımlar, siz də zövqlü olmaq istəyirsinizsə, mütləq və mütləq Afkobutika baş çəkin. Və mənim ikinci dostum olan və yeni əməkdaşlıq etdiyim dostuma özlərin təşəkkürümü bildirmək istəyirəm. Bu Papatya ayaqqabı, qadın ayaqqabı mağazasıdır ki, hansı ki mən ona dərin təşəkkürümü bildirirəm. Ünvanını xatırlatmaq istəyirəm. Nərmanov rayonu, Fətəlixan Xoyski 184B ünvanında yerləşir əziz xanımlar. Mən əminəm ki, siz oradan istədiyiniz formada, istədiyiniz rəngdə bütün ayaqqabıları tapa biləcəksiniz. Əgər siz də zövqlü xanım olmaq istəyirsinizsə, mütləq Papatya olsun seçiminiz. Təşəkkür edirəm Papatyaya. Bəli, mən digər bir təşəkkürüm var ki, bu da saç düzümümə görədir. Mən bunu xüsusi ilə qeyd etmək istəyirəm. Doğrudan istənilən vaxtda, yəni nə vaxt istəsəm, səhər tezdən də ola bilər bu və yaxud da axşam çağda, yəni əlində nə qədər iş olsa belə, məni həmişə xoş və gülər üzlə qarşılayan coşquna minnətdarlığımı bildirirəm. Saç düzümümə görə ona təşəkkürümü bildirirəm. Araz kinoteatrının arxasında yerləşir. Siz də geyiminiz, daha doğrusu, yəni saç düzümünüzdə xüsusi bir özəllik istəyirsinizsə və dəyişiklik istəyirsinizsə, məsələ coşquna müraciət edə bilərsiniz. Bəli, insan ətrafında bu cür gözəl dostların olması çox gözəl bir haldır Elçin. Mən əminəm ki, sənin də ətrafında sənə uyğun, sənin ürəyinə görə, sənin ruhuna görə dostlarım var. Bəli, təbii ki, elə bu dostlardan biri də sənsən. Təşəkkür edirəm Elçin. Həmçinin də mənim də ətrafımda çoxdur belə dostlarım. Bəli, tamaşaçılar, verilişimizə davam edirik və mən istərdim ki, bizim Instagram səhifəmizi, eyni zamanda Facebook səhifəmizi xatırladım. Tezdən oyan adlanır hər ikisi. Məsələ, bizim Instagram və Facebook səhifəmizə daxil olub, verilişimiz haqqında, qonaqlarımız haqqında öz fikirlərinizi, rəylərinizi yaza bilərsiniz. Eyni zamanda elə bizə də hansısa bir suallarınız varsa, məsələ, Instagram vasitəsilə buna edə bilərsiniz ki, biz də həmin sualları cavablandırarıq. Bəli, mən onu qeyd eləmək istəyirəm ki, Elçin, artıq çöldə ab-hava dəyişir və yaz gəlir. Yazın ab-havasını artıq hamımız hiss eləyirik. Elə bizim studiyamızda bu güldən də görə bilərsiniz ki, bizim artıq yaz ab-havasını qarşılayırıq və Novruz bayramı ərəfəsidir, əziz tamaşaçılar. Keyfiniz, əhvalınız daha yüksək olsun, gözəl olsun deyə səhər tezən oyanın, bizi izləyin ki, doğrudan da sizin əhval ruhiyyənizə bir gözəllik qatmaq istəyirik. Biz yəni ki, əminik ki, bunu da bacarırıq. Bəli, təbii ki, doğrudan da qarşıdan yaz gəlir və bunu artıq düşünürəm ki, sabahdan, yəni ilk çərşənbədən belə hiss edəcəm. Amma onu qeyd edirəm ki, bəzi yerlər var ki, hansı ki, mən hal-hazırda da görürəm ki, qar qalıb. Yəni, həmin o soyuq havanı həmin yerlərdə görmək olur. Hansı ki, elə bu Bakımızın, yəni Yasamal rayonu ərazisindədir ki, ən çox qar ora düşür. Görmüşəm ki, qar qalıb. Elə soyuqdan söz düşmüşkən, dünya şəhərləri arasında ən soyuq şəhərlərdən biri elə Moskvadır. Yəni, Rusiya ümumiyyətlə əksər yerləri soyuqdur. Və bizim əməkdaşımız Maya Moskva haqqında çox maraqlı bir sujet hazırlayıb. Gəlin onu birlikdə izləyək, sonra söhbətimizə davam edərik. Mütəmadi olaraq səyahət edib, haqqında ətraflı öyrəndiyimiz şəhərlər sırasında növbə gəlib çatdı dünyanın ən böyük və bahalı şəhərləri sırasında yer tutan Moskvaya. Adını tez-tez eşitdiyimiz, ancaq haqqında ətraflı bilmədiyimiz bu şəhəri yaxından tanımaq istəyirsiniz, elə isə yollanaq Moskvaya. Rusiya
Federasiyasının paytaxtı, dünyanın ən bahalı və ən iri şəhərlərindən biridir. Çoxlu sayda fabrik zavodları, 6 aeroportu, dəmir yol vağzalları, yüzlərlə ali təhsil müəssisələri, muzeyləri, teatr və konsert zalları, nadir tarixi və memarlıq abidələri. Özünə məxsus meydanları, prospektləri olan bu şəhərin yaranma tarixi 1147-ci ilə təsadüf edir. Burada müxtəlif millətlərin nümayəndələri yaşayır, təhsil alır, işləyir. Əhalisinin sayı 10 milyondan artıqdır. Ərazisi 1081 kvadrat kilometrdir. Son zamanlar postsovet məkanında baş verən dəyişikliklər Moskvadan da yan keçməyib. Ancaq yeni-yeni göydələnlər, kafelər, restoranlar, əyləncə istirahət mərkəzlərinin durmadan artmasına baxmayaraq, şəhər əsas simasını qoruyub saxlayır. Əsası hələ 16-cı əsrdən qoyulan dairəvi planlaşdırma, Moskva çayının əyri yolları, şəhər məhəllələrini bir-birindən ayıran yaşıllıq sahələri, köhnə məhəllələrin qədim döngələri toxunulmaz olaraq qalır. Şəhərin əvvəllər boş çöllüklər olan ətrafında yeni-yeni rayonlar, yaşıl parklar, süni meşələr salınır. Moskva həm də dünyanın ən bahalı şəhərləri sırasında illərdir birinci yaxud Tokyodan sonra ikinci yeri tutur. Əgər yolunuz Moskvaya düşsə, getməli olduğunuz yerlər var. Elə yerlər ki, oranı gəzmədən Moskvanı görmüş sayılmazsınız. It's not hard that you ever know about you. Don't care the reason why I miss a part. All I need is a fraction of your heavy heart. All I need is you. And beauty's in the eye of the beholder. You have lifts up on my lips. Belə yerlərdən ən birincisi bütün Rusiyanın simvolu sayılan Moskva Kremlidir. Tarixi mənbələrdə ilk dəfə 1156-cı ildə adı çəkilən Kreml şəhərin mərkəzində Barovisk təpəliyində yerləşir. Qala divarlarının uzunluğu 2235 metr təşkil edir. Vasili Blajani kilsəsi Moskvanın ən möhtəşəm qədim memarlıq abidələrindən sayılır. Hələ 16-cı əsrdə səyahətçiləri heyrətə gətirən bu kilsə Ruslar üçün milli xarakterin və vətən tarixinin simvoluna çevrilib. Xristo Spasitil məbədi 1812-ci ildə Napoleon üzərində qələbənin şərəfinə Rus çarı 1. Aleksandrın əmri ilə tikilib. Rusiya haqqında ilk dəfə eşidəndə təəccüb etdiyim və əminəm ki, sizin üçün də maraqlı və təəccüblü olacaq faktlar var. Belə ki, Rusiyanın ərazisi təxminən Pluton planetinin səthi ilə bərabərdir. Dünyanın ən böyük aktiv vulkanı Rusiyada yerləşir. Transsibir dəmir yolu magistralı dünyanın ən uzun dəmir yoludur. Rusiya ərazisində 12 dənizi olan yeganə ölkədir. Rusiyada ən azı 15 gizli şəhər var. Bu şəhərlər xəritədə qeyd olunmur. Heç bir yol nişanı həmin şəhərlərə tərəf istiqamət göstərmir və heç bir xarici vətəndaş bu şəhərlərin yaxınlığına belə buraxılmır. Nəhəng və gəzməli Moskva haqqında bilmədiklərimizi birlikdə öyrəndik. Gəzən çox oxuyandan çox bilər. Ən sərfəlisi isə izləməklə öyrənməkdir. Maya İmran tezdən oyan üçün. Bəli, tamaşaçılar, Moskva çox gözəl şəhərlərdən biridir. Açıq deyim, mən orada olmamışam, amma bizim əməkdaşımız, bizi bax gözəl şəkildə göstərən operatorumuz Yusfəl dayı o haqda bizə kifayət qədər danışdı. Orada o olub, eyni zamanda Moskvada, yəni televiziyaların birində işləyib hətta. Odur ki, elə bizim operatorlarımıza da təşəkkürümüzü bildirir. Çünki doğrudan da bax bizim əhval ruhiyyəmizin pozitivə köklənməyində birbaşa ilə onların da rolu tamamilə hər birinə doğrudur. Minnətdarımızı bildirir. Tamamilə doğrudur. Ümumiyyətlə, yəni burada studiyada o qədər gözəl hava var ki, yəni biz reklam arasında ümumiyyətlə sujetə də keçid aldığımız zaman heç zaman darıxmırıq. Çünki doğrudan da gözəl insanların əhatəsindəyik. Bəli, hal-hazırda isə keçid alırıq reklamlara. Reklam vaxtıdır. Reklamlardan sonra studiyadayıq. Bəli, əziz tamaşaçılar, verilişimizə davam edirik və biz digər bir otaqdayıq. O deməkdir ki, bizim artıq qonağımız var. Və mən istəyərdim ki, qonağımızı təqdim edim. Tver şəhəri Tayqvando və Paratayqvando Federasiyasının prezidenti, beynəlxalq turnirlərin iştirakçısı, eyni zamanda həm də hüquqşünas və çox gözəl insan Fərid Talıbovdur. Sabahınız xeyirli olsun, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz Fərid bəy, necəsiniz? Sağ ol, çox sağ ol, yaxşıyamış, necəsiz? Çox sağ olun, yaxşı olası. Və ilk olaraq sizin federasiyanın fəaliyyəti haqqında bizə məlumat verərdiniz. Bizim federasiya çoxdandır ki, Tverskoy oblastda, yəni ki, var. Mən özüm də 17 ildən artıq ki, həmin federasiyanın adına iştirak edirəm yarışlarda. Və
axır bir ildə vəzifəyə təyin olundum orada vice prezident taekwondo və para taekwondo. Bu bir il ərzində 3 dənə yarış keçirtmişik. Axırıncı yarışımızda Rusiya və Azərbaycanın dostluğuna həsr olunub. Bəli, təbii ki, bu yarış haqqında danışacaq. Eyni zamanda bu yarışdan olan bizim görüntülərimiz var ki, hansı ki, irəliləyən dəqiqələrdə tamaşaçılarımız da bunu görəcək. Bəs mənim üçün maraqlıdır. Bugünə qədər hansı uğurlarımız olub? Elə qeyd elədiniz, 3 və mən elə gəlir ki, təkcə 3 deyil. Yəni, bundan da çox uğurlarımız olub. Sizlər deyilə bu barədə danışasınız. Yəni ki, uğurlar, mən özüm bu axır bu 3 yarışda iştirak eləməmişəm özüm. Əlbəttə ki, mən bunların təşkilatçısı olmuşam. Bəli. Bu vəzifəyə təyin olunandan sonra. Özüm, əlbəttə, özüm yenə yarışlara çıxıram. Rusiya çempionatına, digər beynəlxalq turnirlərə. Bəs başqa hansı ölkələrdə? Belarusiyada, Kazakstanda, Latviyada. Rusiyanın özü böyük ölkədir, onun ərazisində elə çoxlu yarışlar keçirir. Bir il ərzində 15-20 yarış keçirilir Rusiyanın ərazisində. Yəni ki, elə vaxt olur çıxmağa. Vaxt olmur, başqa ölkələr Rusiyaya gəlir, Rusiyanın özündə yarışlar keçirilir. Aynə, bəs siz özünüz ümumiyyətlə taekwondo ilə, yəni neçə yaşından məşğul olmağa başlamışsınız? Mən özüm taekwondo ilə 8 yaşından başlamışam məşğul olmağa. 8 yaşından itibarən artıq professional məşğulsuz. 8 yaşdan Rusiyada yəni başlamışam məşğul olmağı, amma 14-15 yaşdan sonra fikir verirdim ki, Azərbaycanda taekwondo çox diqqət yaradılar. Azərbaycan komandası çox güclüdür. Həmişə istəyirdim ki, gəlin Bakıda məşq eləyim, geri qayıdım orada yarışlara iştirak eləyim. Bir dəfə qismət oldu, burada bir gəldim, Azəri klubu var, Gündüz müəllim, Abdullah Gündüz. Onun rəhbəri altında başladım məşq eləməyə. Bir ay məşq elədim, sonra gedirdim orada. Yaşayırdım, məktəbi oxuyurdum, başlayırdım yarışlara iştirak eləməyə və çox yaxşı nəticələr verirdim. Həm də Azərbaycanın gələndə, özümü burada məşq eləyəndə biraz başqa cür hissəyirdim. Burada həvət çoxdur, zalda da, uşaqlarda da həvət çoxdur. Nisbətdə deyirsiniz, yəni bəli. Ki, təbii ki, bu da elə bizim doğrudan da idmanı olan yəni sevgimizdən nəticələnir ki, hansı ki son dövrlərdə təbii ki, bunu bütün hər kəs qəbul edir ki, Azərbaycan idmanı çox yüksəklərə qalxıb və çox gözəl nəticələr verir. Və çox maraqlıdır, bəs niyə məhz taekwondonu seçdiniz? Yəni, başqa idman və başqa kontakt, yəni döyüş növləri də var ki, deyək ki, boks var, kickboks var, məhz niyə taekwondo oldu? Bilirsiniz, 7 yaş, 8 yaşım vardı, idmana birinci dəfə zala getdim. Bir ay məşq elədim, yaxınlaşdım, müəllimdən soruşdum, mən nə idmanla oyuna məşq eləyirəm? Təbii ki, bunu soruşmaq lazımdır, axır əvvəl. Nəsə, müəllim nə dedi? Müəllim cavab verdi, mən uşaq idim, o vaxt bilmə, elə bildim, tayski boksdur. Dəqiq bilmirdim. Sonra yarışa çıxartdılar. İştirak elədim. Ücə yarışa çıxanda ücə baxdım ki, doğrudan da maraqlandım ki, bu taekwondodur. O vaxtlar taekwondo elə də yəni, məşhur idi, amma bizim şəhərdə elə də məşhur deyir idi. Yəni, çox yayılmamış çox bir idmanı. Çox yayılmamışdı, bəli. Televizorda zətdə baxırdı, kinolarda baxırdı. Ancaq filmlərdə baxıblar yəni. Ümumiyyətlə, idman sahəsində maraq olan insanlar filmlərdən götürür. Doğrudan belədir, çünki bəzi idman növləri var ki, deyək ki, karatədir və yaxud taekwondodur. Hansı ki, müəyyən bir dövrdə heç kim tanımırdı və məlumatı yox idi bu idmanın. Hamı, yəni, taekwondo ilə məşğul olan da, kickbox ilə məşğul olan da hamısı deyirdi karatədir. O vaxtlar, yəni ki, əsas elə hamı karate deyirdi. Amma təbii ki, bunlar ayrı bir növlər var. Yəni, dediyim o ki, hər bir idman növü çox gözəldir. Hər bir taekwondo-dur, kickboxing-dir, boks-dir, karate-dir. Əsas o idmanla məşğul olmaq lazımdır. Düzdür, doğrudur. Bəs bizə maraqlıdır. İdman növləri təbii ki, bir-birindən fərqlidir. Taekwondo idman növünün digər idman növlərindən fərqi nədən ibarətdir? Yenə təkrarlamaq istəyirəm. Bütün idman növləri gözəldir. Taekwondo-da
özümüz taekwondoçu olduğumuz üçün, yəni ki, bizə daha yaxındır. Taekwondoda ən çox fikir veriləsi ayaq zərbələrdir. Ən çox ayaq zərbələrdir. Ən çox, bəli. Ən çox qarna, başa, yəni ki, ayaq zərbələrinə çox fikir verirlər. Bir də taktiki, texniki və fiziki, hamısı bunlar bir yerdə, məşqdə bir yerdə, yəni ki, bir yerdə bunları məşq eləmək lazımdır. Bəli. Yəni, bir də Azərbaycanda bu axır iki dünya kubukun sahibi Azərbaycan olub. Yəni, o deməkdir ki, ücə taekwondo Koreya idman növüdür. Amma bu axır iki ildə Azərbaycan Koreyadan da yüksək nəticələr verir. Yəni, dünya kubuku Azərbaycanda qalır. Bəli, yəni, biz orada Rusiyada yaşayan Azərbaycanlar da, Rusiyada yaşayan idmançılar da, taekwondistlər də, yəni buna çox sevinirlər ki, yəni ki, vətəndə qalır. Daha elə vaxtlar olur ki, yarışazda çıxanda uşaqlar, Azərbaycan uşaqları orada Azərbaycanın, necə deyim, futbolkasını yenirlər. Yəni ki, bəlkə başqa komandadan görsünlər, qoxsunlar ki, Azərbaycandan gəlib. Azərbaycana. Əslində düz qeyd elədiniz, bu Koreya döyüş sənəti olmağına baxmayaraq, ümumiyyətlə Azərbaycanda çox sevilir bu. Bəli, Azərbaycanda böyük dəstək yaradırlar bu idman növünə. Tək bu idman növünə yox, bütün idman növünə böyük dəstək yaradırlar. Ona görə də idmançılarımız da həvəslə yanaşır. Elə bu son turnirdə də düşünürəm ki, sizə dəstək olan insanlar, ümumiyyətlə sizə dəstək çox olub ki, yəni bu turnirin nəticəsi olaraq da təbii ki, uğurlarla yadda qalıb. Bəli, bizim bu axır turnirdə Tver şəhərində 450-dən çox idmançı var idi. 450-dən çox, çox idmançı var idi. 4 dənə dayanq idi. Yarış bir gündə keçirildi. Səhərdən axşama. Kimi Azərbaycandan 15 idmançı gəlmişdi, gənclər, yeniyetmələr, başda Gündüz müəllim olmaqla, Abdullayev Gündüz. Azərbaycan komandası Neftçi klubunun adına gəlmişdi, üçüncü yer götürdü, medalla qayıtdı, obş komandası da üçüncü yer götürdü. Uşaqlar, yeniyetmələr, Səmali... Azərbaycandan qızıl medal qazanan oldu mu? Oldu, oldu. İki qızıl medal qazandı. Qızıl. Bəli. Uşaqlar, hava soyuq idi. Uşaqlar samolyotla gəldilər, sonra Moskvadan 2 saat yol getdilər Tverə. Hamısı bunlar Nagruskada. Bəli, bəli. Yükdür. Səhər gündə yarış, atmosfera uyğunlaşmaq. Onun üçün biraz çətin oldu. Amma yenə də ki, özlərini çox gözəl göstərdilər. Mən bilirəm, gələn inşallah qızıl medalla hamısı qayıdacaq və birinci yer obş komanda sastavda qayıdacaqlar. Orada da bu yarış keçirməyə bizə Azərbaycan diasporası çox kömək elədi. Başda Abdullayev Sərdar olmaqla, dövlət vəkili Aslanov Xaliq, Paşayev Fəyaz olmaqla bizə idmana nəinki tək Azərbaycanlılar olan zalda yox. Bütün idman növünə orada bizə dəstəkdilər. Uşaqlar məşq eləsin. Təbii ki, çox gözəl. Və təbii ki, doğrudan da çox maraqlıdır ki, bax, bu boyda böyük bir yarışın keçilməsi, təşkilatçı məhsiz edirsiniz. Eyni zamanda əlbəttə ki, özünüz də bir idmançı olaraq turnirlərdə iştirak edirsiniz və eyni zamanda hüquqşünas kimi də fəaliyyət göstərsə, bütün bu işləri necə çatdırırsınız? Əsas, insan öz qabağına nəticə qoymalıdır. Nəticə qoyandan sonra, çalışandan sonra vaxt tapır. Mən bilirəm ki, hər axşam 7-də məşqimdir. Hər gün 7-də məşqimdir axşam. Yarış qabağı gündə 2 dəfə edirik, səhər-səhər, bir axşam. Amma ücə saat 7-nin yarısına çatmış, mən heç bir iş planlaşdırmıram ki, ücə məşqə yarım saat qalıb, 40 dəqiqə qalıb, mən məşqə getməliyəm. Yarım saat qalmış, yəni siz istirahat eləməlisiniz. Bunu istirahat da ayırırsınız da, bəli. İstirahat demək olarsa. Bəli, elə. Gedirəm, məşq eləyirəm, saat 9-da məşq qutarır, ondan sonra
geri geridə qalan işlərimi çatdırmadığımı yerinə yetirirəm. Az öncə qeyd elədiniz ki, Fərid bəy, ümumiyyətlə oğlanlarla birlikdə, həm də bizim bəylərlə birlikdə, həm də xanımlarımız tekvandoya doğrudan da maraq göstərirlər. Bəs necədir? Azərbaycanda maraq necədir? Rusiyada maraq necədir? İmini xanımlar. Bəli, bəli, məhz xanımlar. Yaxdı maraq. Yox, maraq var. Maraq var, əlbəttə ki, maraq var. Mən Bakıya gəldim, səhəri günü getdim zala, gündüz müəllim zalına, başladım məşq eləməyə. Yəni, orada xanımlar var və yaxşı nəticələr verirlər yarışda. Tək ki, o zalda yox, Azərbaycanın yığma komandasında xanımlar var, yaxşı nəticələr verirlər. Axırıncı bu olimpiya oyunlarında da birinci medal qazandı Azərbaycan xanımı Batimat. Aha, bu təbii ki, çox gözəl bir xanım. Çox maraqlıdır. Bax, xanımlar bu idmanda ümumiyyətlə, əlbəttə ki, xanımlar zərif cinsi nümayəndələrdir və onlar bir zədə alırlar hər halda, yəni. Yoxsa... Əlbəttə ki, alırlar. Bəs neçə yaşdan etibarən məktəbə qəbul olur? 6 yaş məsləhətdir. Məsləhətdə 6 yaş. Yəni 6 yaşdan kiçik siz məsləhət görmürsünüz? Yox. Ümumiyyətlə bütün idman növlərinə görmüsünüz, yoxsa təkcə tekvando? Tekvando. Niyə? Çünki daha çətin, daha ağırdır deyə. Daha çətindir, daha, necə deyim, naqruzka çox ola bilər uşağa. Ona görə 6 yaş. Təbii ki, müəyyən bir yaş həddi var ki, əlbəttə ki, o yaşdan sonra bu idman növünə məşğul olmaq olar. Növbədə hansı yarışlar gözlənilir, bunu deyərdir zəhmət olmasa? Növbədə özümün yarışım var. Özümün Rusiya çempionatıdır. Dekabrda çıxış aldım ora. Birinci yer tutdum, çıxış aldım. Sonra beynəlxalq turnirimiz var Peterdə, Sankt-Peterburqda. Beynəlxalq turnir bizdə apreldədir. Rusiya çempionatı yaydadır. İnşallah. Artıq az qalır. Hazırlaşırsınız turnirə. Bəli, əlbəttə hazırlaşıram. Bəs necədir məşq saatınız? Ümumiyyətlə məşq prosesi sizdə necə gedir? Yarışa 20 gün qalmış, 1 ay qalmış, naqruzkanı biraz azaldırıq. Ücəyə başlayırıq. Mən əksində deyəcəyini düşündüm. Daha sürətləndirəcəm. Yarışa az qalmış deyək ki, gündə 2 dəfə, 3 dəfə daha çox məşğul olursunuz. Yox, yox. 20 gün qalmış, naqruzkanı azaldırıq. Əslində belə daha məsləhətdir. Çəkiyə başlayırıq, çəkiyə fikir verməyə. Çəki dərəcəsinə fikir verməyə ücəyə başlayırıq. Düz yeməyi, tez yatmağı, başlayırıq ona fikir verməyə. Siz hansı çəki dərəcəsində 63 yaşacaqsınız? 63 çəki dərəcəsində. Qarşı tərəfdə təbii ki, eyni dərəcədə, eyni çəki dərəcəsində olmalıdır. Bəli. Bəli. Çox gözəl. Bəs maraqlıdır, qidalarınıza necə diqqət edirsiniz? Ümumiyyətlə, idmançıların təbii ki, fərqli idman növlərinə görə onların qidalanma prosesi var. Hansı ki, qidası bizdə çox olub qonaqlar idmandan. Ona görə hamısından da soruşuruq, bu sualı hər kəsə veririk, elə sizə də vermək istəyərdik. Azərbaycan yeməklər çox dadlıdır. Yeməmək olmur. Yeməmək olmur. Əvvəlcə bunu qeyd eləyək ki, Azərbaycan yeməkləri o qədər dadlıdır ki, yəni onları yeməmək olmur. Olmur. Buyurun. Çalışırıq. Əlbəttə ki, bayramlarda yeməyə biz elə dürə fikir vermirik. Novruz bayramı gəlir. Siz nə yiyəcəksiniz axı? Apreldə artıq sizin turnirinizdir. Necə yemədən dayanacaqsınız? 3 kilo zapasım var. Görürsən nə üçün? 3 kilo artıq çəkisi var artıq. Əlbəttə ki, yemək çalışıb çörəyin özün az yemək lazımdır. İmni çörəyin özün az yemək lazımdır. Nə əvəz edirsiniz çörəyin? Çalışıb çörəyə qreçqə ilə, ofisyanka ilə, bəli, ofisyanka ilə, çoxlu su içmək, mermeyvə ilə, çoxlu banan yemək. Bacardıqca çörəkdən qaçmaq lazımdır. Bəli, şirniyyətdən, amma o da şirniyyətdən az alınır qaçmaq. Artıq yenə qeyd edirəm ki, Novruz bayramı gəlir, siz heç qaça bilməyəcəksiniz. Söhbətimizi elə bu şirin yerində saxlayaq, reklamlara ayrılaq, sonra yenə studiyada olacaq.
Bəli, əziz tamaşaçılar, reklamlardan qayıtdıq. Biz artıq studiyadayıq və bizim yenə də qonağımız var. Çox sevdiyimiz bir insan, həqiqətən də çox istedadlı bir insan. Azərbaycanın xalq artisti, Akademik Milli Dram Teatrının aktyoru, gözəl, səmimi, xoş auralı insandır qonağımız. Qonağımız qeyd eləmək istəyirəm ki, Rafiq Əzimovdur. Xoş gəlmisiniz. Sabahınız xeyir, xoş günlərə qarşılayışaq, məşə görüşək sizinlə Lider kanalında. Mən dəfələrlə olmuşam. Bu gün də dəvətinizə görə sizlərə təşəkkür edirəm. Biz təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəldiniz. Necə də əhval ruhiyyəniz, Qrafik müəllim? Allaha şükür, havalar da gün-günə yaxşılaşır. Bayaq dediyiniz kimi, Novruz yaxınlaşır. Xalqımızın əhval ruhiyyəsi daha da şən, qovraq. İnsanlar gəri həmməşə şən olsunlar. Şən olmaq üçün ömür də uzanır. Bəli, tamamilə doğru. Təbii ki, doğrudan da belə. Rafi müəllim, bax, siz illərdir teatrda, eyni zamanda kinoda yəni onlarla, yüzlərlə rollar almışsınız, obrazlar almışsınız. Saysız hesabsız. Təbii ki, bu saysız hesabsız obrazlar var, oynamışsınız. Amma çox maraqlı, yorulmamışsınız bu illər ərzində. Vallahi, Rafiq müəllim, çox huzur istəyirəm, Rafiq müəllim. Rafiq müəllim, gözəl bir sözü var. Yorulan aktyor teatrda, artıq o teatr yoxdur, yəni yorulan aktyor deyil. Göhər xan, hər şeyi yadında saxlayırsınız. Bilirsiniz, yorulmaq lazımdır. Biz idmançılar nətərdirsə, dəqiqliyinlə hər şey, yeməklərinə də fikir verirlər, istirahatlərinə də fikir və əsas odur ki, biz əgər səhnədəyiksə, onlar da meydanda öz sücayətlərini göstərirlər, biz də onlara baxıb fəxr edirik. Biz o vaxt yorulacaq ki, o vaxt bizim üçün sənət tükənir. Sənətimizin də tavanı yoxdur. Bəli. İnsan nə qədər çalışırsa, necə deyərlər, Məhəmməd Peyğəmbər də buyurub ki, qəbr evinə qədər yorulmaq bilmədən çalışmaq lazımdır, öyrənmək lazımdır. Biz aktyorlar da bu tamaşaçılara, qədir bilən tamaşaçılarımıza həmişə borcluyuq. İstər ekranda, istər efirdə, istər səhnədə biz çalışırıq ki, biri-birindən maraqlı obrazlarla tamaşaçılarımızı həmişə sevindirək. Bugün əgər mən faciə rollarında çıxış edirəmsə, sabahki komediya rollarında, dramatik rollarda, müxtəlif janrlı əsərlərdə çıxış edəndə tamaşaçı doğrudan da ofsunlanır da elə bilir ki, bu aktyor, həmin aktyordur, yoxsa yox. Bax, maraqlı oldu. Mən həmişə ömrüm boyu, 55 ildir bu illəri mən teatrda, Milli Akademik Dram Teatrında fəaliyyətsiz olaraq çalışıram. Həmişə fəxrlə deyirəm ki, mənim əmək kitabışamda bir ünvan var, Milli Akademik Dram Teatrı. Mən gözəl. Bu ilə də mən fəxr edirəm. Bugün də həmkarlarımla çiyin-çiyinə, istər cavan nəsil olsun, istər orta nəsil olsun, istər yaşlı nəsil baxmayaraq ki, az qalmışıq, amma çalışırıq ki, onlarla ayaqlaşa bilək. Biz cavanlardan da, gənclərdən də öyrənirik. Çünki gəncliyin həyata baxışı doğrudan da müasirdir. Biz də çalışırıq ki, müasirlikdən geri qalmayaq, onlarla ayaqlaşaq. Bizim yaşlı nəslin o vaxtları, nümayəndələri, müxtəlif gözəl adları teatr tarixinə qızıl hərflərlə yazılan sənətkarlardan bir çox şey öyrənmişik. Necə ki, biz o vaxtları teatr institutu adlanan institutda biz çalışarkən müqtədir sənətkarlardan istəyir. Ədil İskəndərov, Mehdi Məmmədov, Toğu Kasımov, Təhmasi, bunlar çoxdurlar. Onların hərəsi bir məktəb olduğu kimi biz teatra vəsiqə alanda o vaxtları onda teatrda işləyən aktyorların hərəsi özü bir məktəbdir. Biz onlardan öyrəndik, onlarla tərəf müqabil olduq və həmişə xəyallarda arzuladığımız o günlər ki, kaş mən də aktyor olaydım, bu aktyorlarla çiyin-çiyinə çalışaydım, o bizə qismət oldu. Qismət oldu. İdmançı qardaşımızla da onu deyim ki, mən özüm də şəxsən idmanla xeyli məşğul olmuşam. Bəli, bizim, elə mən bu arada. Bizim oxuduğumuz 44 nömrəli məktəbdə adları indi bu saatları tarixdə olan, idman tarixində olan Topik Bəhramov, o stadion ki, indi onun adını daşıyır. Bəli. O bizim məktəbdə məşqçi.
Sonra Yuri Kuznetsov vardı futbolist. Ələkbər Məmməd, Kuznetsov, Tuayev. O Kuznetsovun atası şəxsən bizə futboldan dərs deyirdi. Mən özüm futbolda 9 nömrəli oynamışam. Bizim xüsusi formamız vardı. Çıxırdıq, oynayırdıq, yaralanırdıq, yıxılırdıq. Yəni bayaqlarından qulaq aşağında qardaşımın iştahla danışdığı sözlər. Doğrudan da idman çox gözəldir. Əl-al xüsus bu günləri gənclərimizə idman möhkəm lazımdır. Hər üz, nə hansı üzrə olur. Təbii ki, sizə uğurlar deyir. Çox sağ olun. Gənclərdən söz düşmüşkən, ümumiyyətlə bax indiki gənclikdən, gənc aktyorlardan razısınızmı? Bilirsiniz, mən bayaqlara elə onu istəyirdim, deyim ki, sənət aləmində gənc, orta, yaşlı yoxdur. İstedadlı var, istedadsız var. Bax, bizim teatrımızda çox gözəl aktyorlar var. Xüsusən gənc aktyorlar var. Mən bir kisinin də adını çəkə bilərəm. İnanın mənə ki, mən ad çəkməkdən biraz həməşə narahat olurum. Ehtiyat edirsiniz. Ki, bu nətər deyəndə o kisinin adını çəkmək biraz məsələ. Amma Anar Heybətovun adını mən mütləq çəkmək istəyirəm. Anar Heybətov bizim teatrda elə bir ki, vergidir. Mən onu çox, bir aktyorumu çox qiymətləndirirəm. Onun istər Ölülərdəki İskəndəri çox maraqlı obraz. Mən çox İskəndərlər görmüşəm. Həsən Ağa Turabov bizdə İskəndər olub. Bizdə Sabir Məmmədov, istedadlı aktyorumuz. O da İskəndər olub. Azərpaşa Zəfəroğlunun qoyduğu o iki tamaşada birində Ölülərdə Anar Heybətov çox gözəl İskəndər surətini yaradır. Onunla tərəf müqabil Nurəddin Mehdixanlı deməli Şeyx Nəsrullah surətində. Onu mən həmişə o bu aktyorun inkişafını gün-gündən gördüyüm üçün mən sevinirəm. Niyə görə? O Ölülərdə əgər deməli Şeyx Nəsrullah oynayırsa, Almasda yenə Azərbaşa Zəfəroğlunun quruluşunda Almasda Hacı Əhməd. Mən çox Hacı Əhmədlər görmüşəm. Bugünkü tamamilə bugün daha maraqla səslənən Hacı Əhməd görürəm. Orada mən Mirzə Səməndər oynayıram ki, vaxtı ilə bu rolü deməli Mirzə Ağa Əliyev oynayıb, SSR xalq artisti. Ondan sonra Ağaddaş Qurbanov oynayıb. Ondan lap sonra Əli Ağa Ağayev. Əli gözəl sənətkarlar. Bilirsiniz, doğrudan da indi mən Azərbaycan adını çəkirəm bizim həm teatrımızın bədii rəhbəri, həm müdiri kimi. Onun teatra gəlişindən teatrımıza böyük bir ab-hava yaranır. Yəni, aktyor üçün nə lazımdır? Aktyor üçün lazımdır gözəl-gözəl tamaşalar. Əl-əl xüsus nazirimizin, sonra Elçi Əfəndiyevin tamaşalarımıza, hər iki tamaşamıza baxdıqda onların bu sözünü mən bir daha təkrar edim ki, siz deyir Cəlili, Cəlil Məmməd Quluzadəni, Cəfər Cabarlını bir daha teatra qaytardır. Bu sözlərə görə mən onların hər ikisinə dərin təşəkkür edirəm. Çünki aktyor yetişir klassik əsərlərdə. Gözəl müasir əsərlərdə. O klassik əsərlərdəki vaxtı ilə bizim müqtədir sənətkarlarımız orada yetişiblər, orada tarixə düşüblər. Bax, indi dediyiniz gənclər də çox sevindirici haldır ki, Cəlil Məmməd Quluzadə, Cəfər Cabarlı, Hüseyin Cavid, Haqverdiyev, Nəcəb bəy Vəzirov belə əsərlərdə qutələşirlər, yetişirlər, inkişaf edirlər. Teatrımızın da gələcəyi o həmin o istedadlı gənclərin əlindədir. Bəli, tamamilə düz qeyd elədiniz. Ümumiyyətlə, Azərbaycan gəncliyi, Azərbaycan gəncləri çox istedadlıdır. Həm teatr sahəsində olsun, həm film sahəsində olsun, yəni fərq etməz aktyor kimi də, həm də idmançı kimi də. Mən istəyərdim ki, az öncə biz haqqında danışdıq, Azərbaycan və Rusiya arasında dostluq turniri, həmçinin belə bir yarış keçirilib və istəyərdik ki, həmin kadrları biz izləyək ki, siz də elə həmin kadrları izləyə-izləyə bu haqda bizə məlumat verəsiniz. Hazırdır mı kadrlar? Aha. Bəli, kadrlarımız hazırdır. Bax, indi yayımlanacaq, görəcəyik. Çox maraqlı bir yarış keçirilib. Bu haqda istəyirdim məlumat. Hazırda görürük biz. Ekranda görürük. Zəhmət olmasa məlumat. Bəli, bu açılış mərasimində, açılışda bizdə administrasiyadan və idman komitetinin oblastnoy qonaqlarımız var idi.
bu açılışda Azərbaycanın milli rəqsi mən təşkil eləmişdim ki, iştirak eləsinlər. Rusiyanın milli rəqsi və Azərbaycanın gimni açılışda Azərbaycanın bayrağı, Rusiyanın gimni, Rusiyanın bayrağı və iki ölkənin prezidentlərin iştirakı ilə bəli, açılışı yəni ki, qeyd elədik şəkilləri ilə, plakatları ilə qeyd elədik açılışa. Yarış artıq elektron sistemdə keçirdi. Bildiyimiz kimi taekwondo 2000-ci ildən olimpiya oyunlarına qəbul olub və bütün praylan, bütün qaydanı biz fikir verirdik ki, elektronlu jiletlər, elektronlu kaskalar, elektronlu olsun və yəni müasir texnologiyanın doğrudan bəli, da bu kimi üstünlükləri var ki, artıq yəni, elektron şəkildə bütün hallar hesab alınır. Və yarış momenti bizdə video player də var idi. Yarış gedir, bütün çəkilirdi. Yəni heç kəs narazı qalmasın, idmançılar, qonaqlar. Kimisə narazı olanda biz göstərirdik boy vaxtı, yəni doğrudan da zərbə dəydi, dəymədi. Və dəydisə olurdu, xalı biz verirdik, dəymədisə xalı vermirdik. Aha. Bütün hamısı müasir elektronikadan. Əlbəttə, doğrudan da bax elə onların sayəsindədir ki, heç bir xalı, yəni deyək ki, hakimlərin qərarına artıq ehtiyac olmur, çünki artıq o elektron hesablamalar öz sözünü deyir və xallar da təbii ki, o vasitə ilə hesablanır. Bəli, əlbəttə ki. Rafil müəllim, bayaq bax çox gözəl qeyd etdiniz ki, teatrda ümumiyyətlə yəni sənətdə gənc və yaxud da yaşlı yoxdur və istedadlı və istedadsız var. İstedadsız aktyorlarımız var mı? Bilirsiniz, 5 barmağın 5-də bir deyil. Müxtəlif aktyorlarımız var. Biz ümumiyyətlə istedadsız deyəndə bu saatları o ki, institutda oxuyan Mədəniyyət və İncəsənət Universitetində dərs deyən, dərs alan müəllimlərimizdən dərs alan o tələbələr məlum məsələdir ki, hamısı gəlib aktyor olmaq istəmir. Bu aktyor sənəti qıraqdan baxanda deyirlər nə var ki, müəllif yazır, bunlar əzbərlilər çıxırlar sözləri deyir. Əzbərçilik var. Elə deyil. Amma o bütün hər bir insanın 5 duyğusu ki var, o duyğular dəqiq, doğru, düzgün işləyəndə səhnədə tərəf müqabillərin sənin tamaşaçılardırsa, onlar baxırlar, onların da 5 duyğusu var. Əgər mənim dediyim söz, hər bir kəlmə doğru düzgün onlara çatırsa, mən o duyğularından istifadə edib onlara həmin o fikri çatdıra bilirəmsə, onlara təsir eləyirsə, sonda o tamaşaçı yalnız aktyora lazım olan o alqışı qəbul eləyirsə, doğrudan da demək olar ki, bax, bu istedad bununla ölçülür. Tərəf təkrib olunmuş vəziyyətdə özünü doğru düzgün hiss eləmək. Bu, birinci kursda bunu keçirlər bizə. Bəli. İndi eləsi var ki, doğru düzgün yanaşır. Bizim müəllimlərimiz bizə deyirlər ki, biz burada aktyor yetişdirmirik. Biz sizə istiqamətini göstəririk. Hansı yolla getmək lazımdır? Bu yolla getsəz yıxılarsınız, bu yolda təbii, real həyat, həyatı yoldur bu. Bax, bu yolla. Bir var göstərmək, bir də var real sənəti hiss etmək, doğru düzgün. Bax, bunu hər adam, o içərisində olan istedad, ümumiyyətlə bizim xalqımız istedadlı xalqdır. Hər bir, istər qadın, istər kişi, onların qəlbində istedad var. Biri üzdədir biraz, biri biraz içərdədir. Biz elə bilirik ki, mən bir misal çəkə bilərəm, Həsən Məmmədov, mərhum bizim böyük sənətkarımız, mənlə bir yerdə oxuyub institutda. Deməli, o birinci kursda etüdlə xoşlamazdı. Axır müəllim deyirdi buna ki, biraz tərpən də sən də o bir uşaqlar kimi. Sonra axırda bir dənə
birinci kursun axırında bir dənə etüd göstərdi. O istedadını elə nümayiş elətdi ki, yəni demək istəyirəm ki, onunki bir az içəridə idi, üzə çıxdı. İstedadlarımız da çox. Təbii ki, bax doğrudan da bu sənətə olan sevgidən irəli gəlir ki, o istedad da üzə çıxır. Biz sizə təşəkkürümüzü bildiririk Fərid bəy. Çox sağ olun. Gəldiniz. Kifayət qədər məlumat verdiniz bax bu yarış haqqında və mən bir daha xatırlatmaq istəyirəm ki, verilişimizin qonağı Tver şəhər Taekwondo və Para Taekwondo Federasiyasının vitse prezidenti, beynəlxalq turnirlərin iştirakçısı hüquqşünas Fərid Talbov idi və son olaraq nə demək istəyirsiniz? Buyurun. Yekun sözünüz varsa deyə bilərsiniz. Buyurun. Dediyim prinsipal çox sağ olun dəvət etdiyinizə görə. Siz sağ olun ki, doğrudan da bax o şəhərdən, yəni uzaq soyuq ölkədən demək olar gəlib bu dolğun məlumatlarla bizi məlumatlandırdınız. Dediyim o idmanla məşğul olmaq lazımdır. Qabaqdan gələn Novruz bayramımızı təbrik edirəm. Çox sağ olun. Bax görürsünüz bizi ilk təbrik edəndə elə siz oldunuz. Bəli, təşəkkürümüzü bildiririk və sizin verilişinizdə gördüyünüzə çox şad olduq. Və əziz tamaşaçılar, hal-hazırda reklam zamanında, reklamlardan sonra studiyadayıq. Bəli, əziz tamaşaçılar, reklamlardan qayıtdıq və artıq yenidən studiyadayıq. Biz mütləq Rafiq müəllimi sual atəşinə tutacağıq. Nə qədər ki, o bizim yanımızdadır, hal-hazırda studiyadadır, ondan bəzi, əlbəttə ki, öyrənmək lazımdır. Təbii ki, bizə baxan gənclərimiz var, teatra, filmə həvəsi olan gənclərimiz var, onları da ruhlandırmaq lazımdır. Ona görə də elə bizə bu barədə təbii ki, Rafiq müəllim kömək olacaq. Rafiq müəllim, elə söhbətimizə başlamazdan əvvəl sizin üçün əməkdaşlarımız gözəl bir süjet hazırlayıblar. İstəyərdik həmin sujeti, əgər hazırdırsa, redaktorumuz bizə hazır deyirsə, biz onu izləyək, sonra isə həmin sujet barədə mütləq söhbət eləyəcəyik. Buyurun. Çox hörmətli qonağı, görkəmli səhnə ustası, sevilən aktyor Rafiq Əzimov. Xoş gördük sizi. Yüksək məmnunluq hissi ilə haqqınızda tamaşaçılarımızı məlumatlandırmaq istəyirəm. Rafiq Əzimov 6 fevral 1938-ci ildə Bakıda anadan olub. 24 yaşında, yəni 1962-ci ildə Azərbaycan Akademik Milli Dram Teatrının truppasına qəbul olunub. O dövrdən fasiləsiz olaraq bu teatrın səhnəsində çalışıb. Azərbaycan Dövlət Televiziyasında hazırlanan Süleyman Saninin Dibdat bəy, İslam Səfərlinin Göz həkimi, Üzeyir Hacıbəyevun Oradan Buradan tili tamaşalarında unudulmaz obrazlar yaradıb. Filmlərdə yaratdığı obrazlar isə yaddaşlara sevimli aktyoru silinməz hərflərlə həkk edib. Bu sıradan arxadan vurulan zərbə, ölülər, yedi oğul istərəm, Cavad xan, Babək kimi filmlərinin adını saymaq olar. Sənətdə qazandığı nailiyyətlərə görə o 1982-ci ildə Azərbaycan Respublikasının əməkdar artisti və 2000-ci ildə xalq artisti fəxri adına layiq görülüb. Prezident təqaüdçüsüdür. Azərbaycan Teatr Xadimləri İttifaqının təsis etdiyi sənətkar ordeninə layiq görülüb. 2010-cu ildə Cəfər Cabarlı mükafatı alıb. Çox hörmətli aktyorumuz Rafiq Əzimov. Tezdən oyana xoş gəlmisiniz. Bəli, çox hörmətli Rafiq Əzimov, tezdən oyana xoş gəlmisiniz. Xoşunuz olsun, mən çox belə sevinirəm ki, mənim haqqımda çox belə məlumatlıdır yoldaş bizim redaktorumuz, sağ olsun. Hamısını doğru, düzgün, dəqiqliyi ilə tamaşaçılarımıza çatdırdılar. Bir daha təşəkkür edirəm. Biz sizə təşəkkür edirik. Rahim Əlbə, bilirik ki, yəni, filmdə də, Azərbaycan filmlərində də kifayət qədər sayıs hesabsız rollarınız var və əlbəttə ki, 7 oğalı istərəm filmindəki rolunuzla daha yəni populyarlıq qazanmışsınız və maraqlıdır, ən sevdiyiniz, yəni filmlərdə ən sevdiyiniz rol, obraz hansıdır? Valla, həməşə bu artıq, nətərin bu suallara yekrənglik gətirmək istəmirəm, amma dübarə yemə borcum deyim ki, necə ki, bütün nətərin sənətkarlar kimi mən də bu sualı belə cavab verə bilərəm ki, mənim hamısı mənim evlatlarımdır, mənim içimdən gələn bu xalqın sevimlisinə çəkilən bu obrazlar doğrudan da
hamımızı. Amma düz deyirsiniz. Bunların içərisində o vaxtlarda məsəl üçün müqtədir aktyorlardan, SSR xalq artistlərindən soruşanda ki, hansı rollar? Onlar 2-3 rollarının adını çəkirlər. Mən də məsəl üçün müxtəlif nətərslər filmlərdən söhbət gedirsə, 7 oğul istərəm dünyanın çox qitələrini fəth elədi. O film doğrudan da mənim Azərbaycan filmdə ilk filmim olduğu üçün demirəm, çox böyük uğur qazandı. Rejissor Tofiq Tağızadənin uzaq görənliyi idi ki, zaman dəyişdi, dövr dəyişdi, müstəqillik qazandıq. Müstəqillik dövrümüzdə də gənclik, anadan olmayan gənclik bugünləri o filmə dönə-dönə baxırlar, baxacaqlardır. Ondan sonra mənim çəkildiyim filmlər çoxdur, bir-birin ardıcan 71-də, 72-də, 73-də. Məsəl üçün Arif Babayevin Ömrün ilk saati filmində mənim həm cavanlıq, həm orta yaş, həm də qocalıq dövrüm vardı. Bu çox möhtəşəm, çox nadir hallarda aktyora belə imkan verirlər. Sonra elə bu gənclikdən söhbət eləyərkən, mən heç tanımadığım vaxtı ilə, misal üçün bir neçə il bundan qabaq İlqar Nəcəf adlı bir rejissorun Buta filmi, 2011-ci ildə Mən o Buta filminə dəvət alanda ssenarini oxudum. İlqar Nəcəfin öz ssenarisi əsasında çəkilən, cəmisi 25 günə biz onu çəkdik. Təsəvvür edin ki, o oradakı qoca rolü mənə, misal üçün, böyük nətərdim, yenə də müvəffəqiyyət qazandırdı, baxmayaraq ki, bir neçə ölkələrdə, istər deməli, Cənubi Afrikada Grand Prix aldı, çox ölkələrdə, Polşada falan da, Avstraliyada birinci yeri qazandı 68-67 filmlər içərisində. Bu yaxında mən axırıncı olmasın İctimai Televiziya Qarabağnamə filmini, 5 seriyalı Qarabağnamə filmini nümayiş elətdirir. Orada mən dəvət aldım Salman Maçı roluna. Bu 5 filmin 5-ində də deməli mən bütün Azərbaycan Qarabağın tarixini mən izah eləyə-elə gəncliyə, uşaqlara və orada fraqmentlər göstərilir. Onu da sağ olsun bizim çox belə vasifatlı rejissorumuz bu yaxında o əməkdar artist adına layiq görüldü. Çox istedadlı olandı. Mən elə hesab edirəm ki, bundan sonra ona daha mötəbər tamaşalar, filmlər təqdim olunacaq. Ümumiyyətlə mənim kino aləmində 69-cu ildə ilk dəfə Lem filmin istehsal elədiyi mənim Əziz Atam filminə mən ilk dəfə dəvət alınanda mən doğrudan təəccüb etdim. Çünki bayaq kadrlardı. Bəli, bayaqları şəkil göstərildi. O şəkildə Lyudmila Gurchenko, deməli eseri xalq aktrisası, Aleksandr Demyanenko, operasiyada Şurik surətini yaradan o. Mən bunlarla ilk dəfə görüşəndə doğrudan da dram teatrının aktördü kimi bunları filmlərdən məşəl gördüyüm Karnavalin Noç filmi vardı, baş rollarda iştirak edirdi. Onlarla mənim evimdə də qonaq olublar, onlar 69-cu ildə. Çox gözəl, həmin o filmin ssenarisində bizim yerli Bakılımız Viktor Galyafkin, deməli, onun ssenarisini yazmışdı. Mən də Əli Dayı obrazına orada təsdiq olunmuşdum. Bakıda Azərbaycanlarla rusların mehribançılığından, dostluğundan, müharibə vaxtı dostluğundan bəhs edir. Şuriki oynayan o, nətərdir, Saşa rolünü oynayan Demyanenko, o deməli, dirijor idi, mən isə neftçi idim. Orada bir səhnə var ki, onun müharibə vaxtında şarları yamaqlıdır, konsertə deyir, necə gedim mən? Yoldaşı Gurchenko o deyir ki, sənin dostun var həyətdə, Əli dayı, ged ondan şalvarı bu əlburcu al, konsertə sonra qaytararsan. Orada məndə də bir balaca rolüm sixematik verilmişdi povestdə əsasən. Sonra müəlliflə mən görüşəndə o 4 səhnə əlavə eləmişdi. Çünki mən elə bir fakt götürmüşdüm onun üçün. Mən özüm Bakılıyam.
Bakılılar deməli o qədər ruslara qarşı müxtəlif millətin nümayəndələri vardı Bakıda o vaxtları. Deyirəm, əgər mən axırıncı şalvarımı rusa verirəmsə, deməli burada böyük bir məhrəmlik var. Əgər mən bunu verirəmsə, deməli bunu sxematik vermək olmaz. Bu söz onu çox təsir eləmişdi. Povestdən 4 səhnəni əlavə eləmişdi filmə. Film də çox uğurlu qazanmışdı. Bayaq sizə dediyim kimi, mənim oğlum 65-ci il təvəllüdlü, 4 yaşında o vaxt oğlum filmə təsdiq olmuşdu. Ondan sonra 3 filmə də o çəkildi. Həsən Ağa Turabovla Ürək Ürək filmində onun oğlunu oynayırdı. Qızıl Qaz filmində 7 yaşı olanda Şahmar Ələkbərovla onun oğlunu oynayırdı. Qızıl Qaz filmində orada mən də çəkilmişdim. Yəni kino doğrudan da böyük bir tarixdir. Aktyoru yaşadır. Aktyor haqq dünyasına qovuşulandan sonra belə onun filmləri, necə ki bizim gözəl aktyorlarımız indi haqq dünyasındadırlar, Hamlet Xəndizadə, Yaşar Nuri, Siyavuş Aslan, Kamal Xudavərdiyev, yəni bunlar Səməndər Zəyev ki, bunlar vaxtı ilə teatrda çalışdığı illərdə əgər o filmlərə çəkilməsəydilər, indi bu saatləri bəlkə də haradasa tarixlərdə qalacaqdı. Sağ olsunlar, deməli, həm efir də nətərdim bizi nümayiş elətdirən, bir də xalqa sevindirən, həm də kinomuz ki, var olsun ki, bundan sonra da öz fəaliyyətlərini davam elətdirsin. Eyni zamanda o illərdə, Rahim əm, televiziya tamaşaları da olurdu ki, hansı ki, təbii ki, o vaxtlar doğrudan bu aktorların, teatr aktorlarının daha da popülərləşməyinə təbii ki, bu televiziya filmlərinin birisi. Canlı yayımda, düz deyirsiniz, canlı yayımda, onda bir dənə Azərbaycan ana televiziyamız Azərbaycan film idi, Azərbaycan televiziyasıydı. Bir canlı yayımda çox eləyirdik. Neçə tamaşalar hazırlanırdı balaca bir studiyada. Bütün redaksiya heyəti bizim məşq prosesinə baxırdı. Hər bir kəlmənin nətər, hansı vurğu ilə doğru düzgün biz əgər məşq prosesində o cür doğru düzgün eləyiriksə və səhv eləyiriksə orada hamısı hazır. Sonra təsəvvür edin ki, bir saat, saat yaramlıq tamaşa canlı efirdə olurdu. İslam Səfərlinin Dədə Günəş əfsanəsi. Biz onu canlı yayımda oynadıq. O vaxtları həmin Rauf Kazimovski, Allah ona qəni-qəni rəhmət etsin, bir neçə tamaşalarda biz canlı yayımda çıxış eləmişik. Deməli, həmin o dediyim Dədə Günəş əfsanəsində mən nərdivana çıxırdım, başlayırdım divarı rəngləməyə. Burada da rəhmətli Ramiz Mirişli çox gözəl bir oynaq musiqi yazmışdı. O musiqidə də mahnı yazmışdı. Arif Babayev oxuyurdu. Bizim müqtədir böyük muğam ustamız Arif Babayev oxuyurdu. Amma mən o vaxt fonoqrama olmadığı üçün onu mən dəqiqliyi ilə qulaq asırdım, öyrənmişdim. O nərdivanla çıxıb rəngləyəndə mən oxuyurdum. Canlı ifa eləyirdi. Mən oxuyurdum. Tamaşaçı məni qəbul eləyirdi. Bir günləri Arif məşqə gəlirəm, Arif Babayev onda maşını vardı, gəldi saxladı yanında, sən bilirsən nə eləmişsən, sən məni biabır eləmişsən, mən sənin əlindən filarmoniya gedə bilmirəm. Orada bütün oxuyanlar deyirlər ki, azdramada bir cavan aktyor peyda olub, səsi ilə qatdalıyıb qoyub səni çıxıb. Arif də deyir ki, abalam, mən oxumuşam, deyir, nə mən oxumuşam, axşam görəydi, nə qiyamət edirdi, deyir, mən oxumuşam. Bu nə qədər qulaq asmırlar buna, dedi mənə deyəndə, deyirəm, Arif, sən oxumuşsan da. Deyir, yox, mən bilirəm, mən oxumuşam. Bax, onlar bilmirlər ki, mən oxumuşam. Bax, belə hadisələr o vaxtları kim bilirdi ki, panoqrama, mən oxuyam, ağzıma sudu bağlanır, mən oxuyam. Yəni, doğrudan da canlı yayında, sonra televiziyada nə qədər bizim tamaşalarımız vardı ki, indi hal-hazırda o tamaşalar ki, hansılar ki, çəkilib, qızıl fonddadırlar. Sual üçün, oradan-burdan. Ramiz Həsənoğlu sağ olsun, nə qədər... Yəni, ara-sıra efirə də yayımlanır bu tamaşaları. Topal deyil, misal, teatrda sonra gəlib tamaşalarımızı, hələ lider kanalından da gəlirlər, misal üçün, ASTV-dən də gəlirlər, çəkirlər. Sonra lazım olanda onlar bayram vaxtlarında əgər yaxşıca nümayiş olunur. Məli, bunlar bir, sizlər böyük bir tarix yaradırsınız. Xalqımız da, nətər deyim, dönə-dönə bizə suallar verəndə ki, hanı o tamaşalar, hanı o filmlər,
Bəli, indi çoxları ki efirdədir və yaxud nətərdim fonddadır, kino fondda nə qədər bizim filmlərimiz var. Onda nümayiş olunanda doğrudan xalq sevinir ki, Azərbaycan teatr sənəti, kino sənəti, televiziya hamısı bax tarixə qalır. Yaşayır yəni. Bəli, bəli. Yaşayır, sizlər sağ olun. Yaşayacaq da. Siz sağ olun ki varsınız. Mən istəyirəm hal-hazırda reklamlara ayrılaq, daha sonra isə yenidən studiyada olacaq. Bəli, tamaşaçılar, reklamlar bitdi, biz isə davam edirik və bu məqamda mən istərdim ki, bizim dostlarımız var ki, onlar haqqında sizə məlumat verək. Verilişimizin baş sponsoru Bompani-dir. Bompani bir İtalyan brendidir, İtalyan məişət texnikasıdır, çox keyfiyyətli və ən əsası istənilən rəngdə, istənilən zövqə uyğun məişət texnikasının tək ünvanı məsələ Bompani-dir və qeyd etmək istəyirəm ki, Bompani-də bütün məişət texnikalarına 5 ilədək zəmanət var ki, bax bu gözəl təklifdən yararlanmağa dəyər. Təbii ki, biz bilirik ki, xanımlar mətbəxdə rəngarəngliyi çox sevirlər. Əlbəttə ki, mətbəxinizə xüsusi olaraq rəngarəngliyi qatmaq istəyirsinizsə, məsələ Bompani-nin məşət texnikalarından alıb istifadə edə bilərsiniz. Və bir şey də qeyd etmək istəyirəm ki, Bompani-də su filtrləri var ki, bu su filtrləri bizim ailəmizin, yaxınlarımızın, qohumlarımızın, övladlarımızın sağlamlığını qorumaq üçündür. Biz təbii ki, gün ərzində 2 litr, 3 litr ən azı maye qəbul etməliyik və bu mayenin, bu suyun da təbii ki, saf olması çox vacibdir. Əlbəttə ki, bu saf suyda məhz Bompani-dən olan su filtrlərindən əldə etmək mümkündür. Təşəkkürümüzü bildiririk Bompani-yə. Mən isə təşəkkür eləmək istəyirəm hal-hazırda belə rahatlıqla əyləşdiyimiz Saloğlu Mebel. Saloğlu Mebel haqqında sizə ətraflı məlumat verim, çünki çox gözəl kampaniyası var Saloğlu Mebelin Novruz bayramı ərəfəsində. İstəyirəm o kampaniyanı nəzərinizə çatdırın. Saloğlu Mebeldə yataq, qonaq, yumşaq mebel dəsti, jurnal masası və əlavə hədiyyələrlə birlikdə 28 ədəd olmaqla cəmi qiymət 1990 manat. Əziz tamaşaçılar, bəli siz düz eşidirsiniz, elə tamaşaçı var ki, zənn eləyir ki, yanlış eşidirəm mən. Doğrudan da bu qiymətdir. Bəli, həmin qiymətdir. 1990 manatdır. Novruz bayramı ərəfəsində belə bir gözəl kampaniyanın keçirilməsi təbii ki, təqdirə layiq aldı. Biz ümidvarıq ki, Novruz bayramı ərəfəsində evini yeniləyən hər kəs gedəcək məsələ Saloğludan mebel alacaq. Ancaq Saloğludan mebel almaqla kifayətlənməyin. Çünki Babək prospektindəki mağazasında eviniz üçün mebelinizə uyğun gözəl aksesuarlar əldə edə bilərsiniz. Əminik ki, Saloğlu Mebelin rahatlığından da, keyfiyyətindən də razı qalacaqsınız. Çünki biz razıyıq. Təşəkkür edirik, Saloğlu Mebel. Bəli, təşəkkürlərimizi bildiririk və qısa olaraq, digər bir xüsusi olaraq təşəkkürüm var ki, geyimə görə Maselli mağazasına minnətdarlığımı bildirirəm. Binə Ticarət Mərkəzi 6-cı sıra 10-cu mağazada çox zövqlü kişi geyimlərinin ünvanı. Məsələ Maselli mağazası, şəxsən Şadman bəyə minnətdarlığımı bildirirəm. Saç üzümə görə isə Coşquna təşəkkürümü bildirirəm. İcazənizlə mən də öz təşəkkürümü bildirim. Mən isə geyimimə görə Afko Butikozlərin təşəkkürümü bildirirəm. Əziz xanımlar, ünvanı xatırlatmaq istəyirəm. Bayıl qəsəbəsi Qurban Abbasov 29 küçəsində yerləşir. Zövqünüzdə güvənirsinizsə, seçiminiz yalnız Afko olsun. Və Papatya ayaqqabı mağazasına dərin təşəkkürümü bildirirəm. Və Papatya'da çox gözəl modellər var. İstədiyiniz rəngdə, istədiyiniz formada modellərə rast gəlmək mümkündür. İstəyirəm Papatyanın ünvanını da xatırladım sizə. Nərmanov rayonu Fətəli Xanxoski 184B-də ünvanında yerləşir. Əminəm ki, siz əziz xanımlar ora gedəcəksiniz və modellərinizi çox bəyənəcəksiniz. Təşəkkürlər, Papatya. Bəli, təşəkkürlərimizi bildiririk və Rahim mənim, çox maraqlıdır. Tələbələriniz varmı və bu tələbələrdən razısınız və ən əsası? Ən əsas məsələyə toxundun üçün. Mən bayaqları söhbətinizdə dedim ki, mən bir 10 il üstə gələndə, deməli, Mədəniyyət və İncəsənət Universitetində aksiyonluq sənətindən dərs demişəm. Mən? İlk dəfə mən 70-ci ildə, hələ 7-9 dələmə düşməmiş bizim rektorumuz Rahib Hüseynov. Üç nəfəri Şahmar Ələkbərovu, Hamlet Xənizadəni, bir də məni institutə dəvət elədi. Həmişəlik. Biz nəsə həmişəlik getmədik, amma xahiş elədik ki, bəlkə saat hesabı bizi dəvət eləsinlər. Razılaşdıq. Mənə 4-cü kursu verdilər o vaxtları. O vaxtları həmin o kursda oxuyurdu. Deməli, İlham Əhmədov,
Sadıq İbrahimov rəhmətli, əməkdar artist, indi İlham Məhmədov xalq artistidir. Bəli, təqaçısıdır. Hafiz Fətullayev. Onun da əsas müəllimi Azərpaşa Zəfəroğlunun atası Zəfər Deymətov idi ki, o da Rus gənc tamaşaçılar teatrının baş rejissoru. Zəfər müəllimə dedi ki, Rafi müəllim, mənim vaxtım yox, deyəsən bu uşaqlarla məşğul ol, deməl. Mən orada tamaşa hazırlayıram. Nəsə, bu dördüncü kursu bunlarla başa vurdu. Bunlar, deməli, sonra mən 7 oğuz dərəmə düşəndən sonra mən deməli artıq institutu tərk eləmək oldum. Çünki mən hər il ondan sonra filmə çəkilirdim. Amma sonraki illərdə, yəni 2 il, 3 il belə dəvət alanda, onda da deməli mən nətərdim, gəldim institutu dərs dedim. O tələbələrdən bir neçəsi indi hal-hazırda deməli gənc damışlar teatrındadır. Bir neçəsi Mədəni Maarif Fakültəsində dərs dediyim illərdən müğənnilər var bunların içərisində. Həmişə şərəflə mənim adımı çəkir ki, Zülfiyə Xanbabayeva, xalq aktrisamız, müğənni, çox gözəl insan. Ondan sonra teatrımızda, misal üçün, hal-hazırda mənimlə çiyin-çiyinə çalışırlar. Misal üçün, birinin adını çəkər bilərəm, çox istedadlı aktyorumuz Elşən Rüstəmov. Bilirsiniz, bunların sayı çoxdur. Yəni, demək istəyirəm ki, bunlarla mən həmişə fəxr edirəm ki, doğrudan da bunlar o öyrəndiklərini indi bu saatları gənclərə onlar da aşılayırlar, bəzilər onların özləri də dərs deyirlər. Yəni bu şərəfli işdir. Doğru. Şərəfli işdir ki, indi amma vaxtımız o dərəcədə məhduddur ki, teatrla bağlı. İstər mən teatrda, istər teatr xadimləri ittifadında ki, ona görə də hələ onlar da böyük bir, misal üçün, mənim üçün böyük bir şərəfdir ki, misal üçün, gözəl kinoaktrisamız Həmidə xanım Ömərova, xalq aktrisası, bu saatları kino ilə bərabər teatrda da fəaliyyət göstərir. Gənc tamaşalar teatrında bir tamaşada, deməli, Nurəddin Mehdixanlı ilə tərəf müqabildir. Teatr xadimləri ittifaqında Hacı İsmayılov, Hacı İsmayılov və sizinlə. Mən, bir də Həmidə xanım Ömərova, Ejen İyanesko'nun Stullar, absurd deməli dramaturgiyaya aid olan, ki o dramaturgiya ki mən birinci dəfədir oyunla qarşılaşırdım. Təsəvvür edin ki, bu tamaşanı biz bir neçə dəfə oynamağımıza baxmayaraq, indi bu ayın 27-sində saat 5-də Teatr Xadimləri İttifaqında növbəti tamaşamız olacaq. Və yalar sizinlə bu arada söhbət eləyəndə çox belə tamaşaçılar gəlib baxıblar. Hətta Rumun deməli səfiri, Moldaviyanın səfiri o tamaşalara baxıb çox yüksək qiymət veriblər. Çox belə jurnalistlər bu barədə qeydlərini eləyib. Amma məni bir şey düşündürür ki, bu ilk dəfə bu piyesi mən oxuyanda stulları, təsəvvür edirəm ki, çox çətin idi. Çox sağ ol. Əli Əmirli bir də o sözü dedi ki, mən deyə əsəri oxumuşdum, mənə çatmamışdı. Sizin tamaşaya baxandan sonra bu mən bildiyim ki, doğru. Söhbət nədən gedir? Yəni bu stulları tamaşa qoymaq olar. Çox sağ ol, Rafi müəllim, təşəkkürümüzü bildirir. Çox sağ ol ki, gəldiniz və ətraflı məlumat verdiniz öz yaradıcılığınız haqqında və təbii ki, bundan sonra da yenidən efirimizdə bir daha gözləyirik. İnşallah sizi yenidən qonaq etməyə hazırıq. Mən də sizlərə təşəkkür edirəm. Çox sağ olun. Siz də sağ olun. Biz səhər tamaşaçılar sizlə sağollaşırıq. Sabah eyni saatda, eyni məkanda görüşmək ümidi ilə. Sağ olun, sağ olun. Salamat qalın.